Əziz qardaşlar, mən sizin hamınızı salamlayıram. Millətimiz üçün çox ağır bir gündə hamımızın bir araya yığışmasına sevinirəm. Və söhbətin ümumi havası bizim görüşümüzün əvvəlindən ümumi havası mənim xoşuma gəlir. Çünki bu cür paltar qutarlarında daha çox deməli aşağı səviyyəli və söhbətlərə, didişmələrə deməli yer verilir. Ona görə rəyimizdən keçən söhbətlər milli dərdlərimizi və milli tariximizin unudulmaz və çox ibrətamiz hadisələrdən danışmaqdansa bəzən xırda hadisələrdən danışırıq. Bugün mən bütün Azərbaycan xalqı kimi Bakının bütün ayağı yer tutan adamlarından biri kimi şəhidlər xiyabanını ziyaret eləmişəm. Həm Azərbaycan şəhidlərini, həm orada yatan və Bakının 18-ci ildə azad olunması yolunda həlak olmuş 1113 nəfər Türkiyəli orada düşdü şəhidləri ziyaret eləmişəm və təbii ki bütün günümüz bu ovqatla, bu əhval-ruhiyyə ilə keçir. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Bizim ötən əsrdə və son 200 ildə xüsusən Rusiya ilə savaşlarda İran-Rusiya savaşlarında Azərbaycanın partına gətirib çıxan savaşlarda həddindən artıq çox ikilərimiz olub. Türklər ümumiyyətlə bu Avrasiya deyilən məkanda bəlkə də 10 milyonlarla şəhid veriblər. Əgər belə olmasa, indi dünyada türklərin sayı yəqin bir 500 milyondan daha çox olmalıdır. Çindən başlamış Avropaya qədər, biz də onların arasında və xüsusən son 200 il Azərbaycan üçün çox faciəli olub. İkiyə bölünmüşük və güney bir tərəfə orada hansı faciələr baş verib, siz məndən də yaxşı bilirsiniz. Amma Kuzeydə Rusiyanın əlində qalan Azərbaycanda 1905-ci ildən başlayaraq bəlkə bu 20 yanvar hadisəsi o hadisələrin, o faciələrin yanında belə deyək ki, uşaq oyuncağı kimidir. 1905-7-ci ildə hansı faciələr törədilib, nə qədər bizim qardaşlarımız qırılıb. 1918-ci ildə Bakıda 3 gün ərzində 12 min Rus Bolşevik birlikləri ermənilərin bir yerdə 12 min Bakının dinç sakinini qətlə yetiriblər. 20-ci ildə Sovet ordusu azərindən sonra bütün düşünən adamlarımızı, aydınlarımızı, ziyarlarımızı deməli aradan götürüblər və köhnə o 18-20-ci ildəki müstəqil dövlətdə iştirak eləmiş, ona könül bağlamış adamların hamısını sıradan çıxarıblar, milləti başsız qoyublar. Sonra 1937-ci ildə eyni şəkildə 10 minlərlə bizim insanımız qətlə getirilib. Mən bunları deyirəm, bunların çoxunu siz bilirsiniz, amma bu 90-cı il şəhidləri haqqında danışanda hökmən bunları da xatırlamalıyıq. Çünki bu bir düşünülmüş planın Azərbaycana qarşı qurulmuş bir tələni, bir oyunun ümumiyyətlə dünyada bir türk düşmənçiliyi siyasətinin bir parçasıydı. Bunlar hamısı mərhələ-mərhələ bizim xalq. Hər 20 ildən bir bizim başımızı kəsiblər. Mən hələ Güney Azərbaycanda demirəm, Səttarxan hərəkatı, Dalıncan xiyabanı hərəkatı, Dalıncan pişələri hərəkatı ki, bir neçə gündə 30 min Təbrizdə insanım qətlə yetirdilər. Bütün bunlar belə necə deyim, insan düşünəndə beyni düşüncəsi donur ki, bir xalqa nə qədər zülm eləmək olar və bu xalq bugün əgər hələ ayaqda durursa və biz bir araya gəlib bu dərdlərimizi danışırıqsa çox böyük bir şeydir. Amma eyni zamanda bu dərdləri yaşamış bir millət gərək eyni zamanda birlik tapsın, mübarizə yolunu tapsın. Ondan sonra, yəni bu heç olmasa tarixdən bir nəticə çıxartsın, bir ibrət götürsün. Biz bu da ayrı bir mövzudur, yəqin ki bu barədə də danışmalıyıq. Mən sizin buradakı sözlərinizi dinlədim, həm Həbib bəyin, həm Səid bəyin, Səid bəyin çıxışına qulaq astım. Əslində sizlər Avropada yaşasanız da Bakıda baş verən hadisələri çox gözəl bilirsiniz. Bura Bakıdan qatılanlar da var. Ona görə bəlkə danışıqlarımızın
danışdıqlarımın bəziləri təkrar ola bilər və sizi yormamaq üçün çalışım, biraz qısa danışım. Amma hər halda biz bəzən düşmən bizi yorur, sonra biz unuduruq bu hadisəni. Məsələn, Zəngəzur getdi, sonra danışan Sovet hakimiyyəti başlandı və az qala biz sonra unutduq, dedi, yorulduq. İndi Qarabağı 23 ildir daha düşmən əlindədir. Qarabağdan danışmaqdan bəziləri bəs də nə qədər danışdınız bu mövzuda. Sanki bütün problemlər həll olunub, qutarıb. Ondan sonra başqa hadisələr də var. Bunlar bilirsiniz, gərək bu məsələ güney məsələsi, cənub məsələsi. Bu dəqiqə deyək ki, sərhədlər açılıb gedib gəlirlər falan, gedir-gəl var. Sanki bütün məsələlər həll olunub, aramızda bir gedir-gəl məsələsi yoxdur. Dərdlər də qurtarıb və çox adam da bu cənub məsələsindən danışanda belə sanki köhnə məsələdən danışırmış kimi olur. Bunlar hamısı bizim milli dərdlərimizdir və Azərbaycan öz gələcəyini düşünürsə hökmən bu məsələlərin həlli yolunu da düşünməlidir. Biz Xocalıdan əvvəl də Qarabağda ona bənzər faciələr olub. Sonuncu Xocalı yadımızdadır, onu danışırıq. 20 yanvar yadımızdadır, amma bu Ruslar, Rus Sovet İmperiyası Azərbaycan xalqına qarşı əsl soyqırım həyata keçirib və əslində biz bunu dəfələrlə yazmalıyıq. Bu günləri Volqoqradda bir məclisə toplanıb, Yas məclisinə şəhidləri anmaq üçün yığışmış bizim bir diaspora, Azərbaycan Mədəniyyət Mərkəzi, Kültür Mərkəzi yığışıb və Rusların deməli, bu üzü niqablıları giriblər içəri və orada böyük bir savaş olub, amma heç kimi də səsin, yəni yası öldürürlər əvvəl milləti, ondan sonra onun yasını tutmağa da imkan vermirlər, necə ki 90-cı ildə belə olmuşdu. 20 yanvarda Bakı, ordunun Bakı hücumunun əsas səbəbi də elə bu idi. Əsas səbəb Azərbaycanın müstəqilliyinin qarşısını almaqdır. Həmişə belə olub. 1905-1907-ci ildə Azərbaycan Rus inqilabında Ruslar Yaponları uduzmuşdular. Orada xalqların qalxıb öz müstəqilliyini elan eləmək imkanı vardı. Azərbaycanlarla ermənilər arasında dava saldılar. 18-ci ildə milli hökumət qurulandan sonra qurulmazdan bir neçə ay əvvəl Azərbaycanda bunun qarşısını almaq üçün qabağımıza erməni kötüyü yatdılar. Hər zaman erməni Rusun bir əlində bir maşadır, bəhanədir. Deməli, bizim torpağımızda, İrəvan xanlığında bir erməni vilayəti yaradıb, elə bunu Ruslar Cənubi Qafqazda əvvəldən bu məqsədlə, 200 il əvvəl o məqsədlə yaratmışlar ki, 1828-ci ildə İrəvan xanlığında erməni vilayəti yaratdılar. Ona görə yaradıblar ki, Türkiyə ilə Azərbaycanın arası kəsilsin, sonra burada bir belə zona özü üçün platform yaratsın ki, bunun üstündən bütün müsəlman dünyasına barmaq silkələyə bilsin və buradan da sonra imkan olanda isti dənizlərə, cənub dənizlərinə çıxa bilsin. Və bu Ermənistanı bəsləyir, böyüdür, bu göz qabağındadır. Vaxtı ikən Azərbaycan 18-20-ci illərdə 125 bin kvadrat kilometrdir. Sonra ermənilərin ərazisi 10 bin kvadrat kilometr. Sonra onlar qalxdı 28 bin kvadrat kilometrə, biz endik 86 bin kvadrat kilometr. Bu erməniyə torpaq haradan gəldi? Bu bəlkə aydan göndərdilər, bəlkə göydən gəldi. Erməni kimin hesabına torpağını böyütdü? Azərbaycan türklərinin torpaqları hesabına. İndi də hələ Qarabağda yaratdılar əlavə bir, deməli, ikinci bir erməni dövləti iddiası ilə və sonra da ətraf yedirəni alıb, işğal eləyib, qatıblar ona və bu da Rus ordusunun işidir. Bəzən bizim xaricdəki bilmirlər məsələni başa düşmürlər ki, Qarbaçov və onun Azərbaycandakı əlaltıları o vaxt Azərbaycandakı bütün əhalinin silahlarını yığdılar. Əhali qaldı boş əldən, o tüfəngi də yoxdur. Amma o bir tərəfdə silahlandırılmış və heç ordunu görmürdü ki, yüzdə erməni əskəri ilə Azərbaycan əskəri yüzdə gəlmirdi ki, silahlarıdır və o silahlarla da deməli bizim torpaqlarımızı işğal elədilər. Çoxu da o silahları işlədən Ruslarıdır. Deməli, müstəqilliyin qarşısını almaq üçün birinci bu addım atılmışdı. Xüsusən 1988-ci ildə Milli Azadlıq Hərəkatı, o vaxt ki, mən 18 gün elə o meydanda 1 milyon, milyon yarım adam toplaşan meydanda 18 gün o meydanı idarə edənlərdən biriydim və deməli, o vaxt ki, noyabrın təxminən 23-ü ya 24-ündə ordu
geldi Qarabağa getmeden sonra o vaxt da geldi meydana ve o vaxt biz daha demeli ehtiyatlı tərpendik, o vaxtdan tökülmeyle imkan vermedik, ama xüsusən Afganistan'da dövüşen bizim gənclərimiz ordunun qabağına çıxdılar. Neyse, həmin vaxtlarda da demeli ordu Qarabağa getməyəndə Azərbaycan Bakıya gedir. Biz hiss elədik ki, bu ordunun Ermənistan-Azərbaycan münaqişəsini həll etmək fikri yoxdur. Qarabağın da niyyəti tamam ayrıdır. Ona görə də deməli ordu Bakıya girən gündən bizim hərəkatımız artıq Qarabağı müdafiə hərəkatından çevrildi milli azadlıq hərəkatına. Çevrildi Azərbaycanın bütövlüyünü tələb edən, Türk dünyasının problemlərini irəli sürən, tariximizi xatırladan, Rusiyanın başımıza gətirdiyi bütün faciələri gündə dilə gətirən bir milli azadlıq hərəkatına və bu hərəkat bir universitetdir. Əslində, 1.5 milyon insan orada özünü tanıdı, kimliyini tanıdı və orada da deyirdilər, biz bura çeşitli yerlərdən gəldik, amma buradan bir millət olaraq birləşmiş şəkildə gedirik. Bunu görəndə Moskva təbii ki, o həyəcanı hiss elə, bu bir həyəcan keçirildi. Çünki 1990-cı ildə qarşıda seçkilər vardı və o seçkilər keçilsə, Azərbaycan Xalq Cəbhəsi, Milli Azadlıq Hərəkatının üzvləri çox asanlıqla deməli, parlamentdə səs çoxluğu götürəcəkdilər. Sakit bir çevriliş olacaqdı və Qarabağ məsələsi də öz-özünə həll olunacaqdı. Amma təəssüf ki, deməli, təəssüf yox, yəni düşünülmüş şəkildə bizim təəssüfləri demədik. Moskva bunun qarşısını aldı. Başqa bəhanə, bunu təbii ki, üzə vurmurdu. Müxtəlif bəhanələr uydururdular. O bəhanələrin biri buydu ki, Azərbaycanda xalq hərəkatı silahlanıb və hərbi yolla, silah yolu ilə Azərbaycanda hakimiyyəti dəyişdirəcək. Bu, SSR Konstitusiyasına ziddir. İkinci, deməli, bizim Güney məsələsi, Cənub məsələsi ilə bağlı, deməli, bu terminlərdə də mənim mübahisəli cəhətlər var. Məsələn, İranda yaşayan Azərbaycanlılarımızın, İran deyilən dövlətdə yaşayan Azərbaycanlılarımızın Cənubi Azərbaycan, Güney Azərbaycanı ilə sərhədlərin qırılması o vaxt xalqın iradəsinə uyğun olaraq bu Moskvanın əlində bir bəhanə idi ki, SSR-nin sərhədləri qırılır və bunun qarşısı alınmalıdır. Və bizə də dönə-dönə deyirdilər ki, bu ordu deməli Bakıdan yan keçəcək, Qarabağa gedəcək və bir də sərhədləri qorumağa gedəcək. Bizə neçə gün belə bir yalanları beynimizə yetmə çağırdılar, çalışırdılar. Üçüncü bir bəhanələr də bu idi ki, güya yadınızda da səhər Sumqayıtdakı hadisələrdə onlar törətmişdilər, ermənilərin özlərini orada öldürmüşdülər, erməni adam, yəni sonralar bu məsələlər aydınlaşdı. Bakıda da güya ermənilərə və ruslara qarşı silahlı belə deyək, baskın olacaq və bunlar bir neçə gün ərzində öldürüləcəklər və bu qoşun güya gəlir Bakıda yaşayan rusları və erməniləri müdafiə eləməyə. Şimali Qafqazdan erməni hərbçilərini yığanda onlara deyirdilər, siz erməniləri müdafiə edirsiniz. Rusları da yığanda deyirdilər ki, Azərbaycanda İslam təməlçiləri, ondan sonra İslam fundamentalistləri, müsəlman, vəhşi müsəlmanlar sizləri və sizin dindaşlarınızı qıracaqlar, ona görə gedirsiniz Bakıya. Və Bakıya gələndə də bunlar xüsusi bir qəzəblə gəlmişdilər. Onların üzünə baxanda o aydın hiss olunurdu və bizə də yanımızdan dəfələrlə üz-üzə gəldi o tankın üstə ilk o şeylərdə milləti qıranda bunların qışqırdığı şuarlardan biri buydu ki, öldürün bu türkləri, yəni bu söyüşünü, qırın bu türkləri, bu türkləri qırmağa gəlmişdilər. Yəni bu cür hazırlanmış bir şeydir. Amma ən maraqlı olanı budur ki, bu vəziyyətdə Azərbaycan hakimiyyəti də bir sıra səhvlər eləmişdir. Cəmaat ötəsindən gələ bilmir, Qarbaçovun sözündən çıxa bilmir, Qarbaçovun qul beçəlçisidirsə, gələk vəzir o vaxt gedirdi, onun istifası müəyyən şeyləri həll edə bilərdi. Təəssüf ki, Azərbaycanda biri hakimiyyətə yiyələndirsə, daha xalqın iradəsinə baxmır, elə bilir ki, bunun dədə-baba deməli bir şeydir, padişahlıqdır, yüzür orada oturacaq, vəzir orada o cür düşünürdü o vaxt. Onun kora zihinliyi və ölkəni idarə edə bilməməsi də müəyyən səhvlərə gətirib çıxarırdı. Mən həmin vaxtlarla bağlı bir neçə özümün müşahidəm dedim. Yəni əslində bunu da bəzi hissələr, bəzi detallar bilinir.
Mən bu barədə, bu hadisələr barədə geniş bir 650 səhifəlik Xətai Yurdu adlı bir tarixi xatirə romanı yazmışam. Yəni bu hadisələr hamısı orada təsvir olunub, bəlgələrlə, sənədlərlə. Bir də ki, bir xeyli yazılar yazmışam o vaxt elə 7-sində, 40-ında, sonraki illərdə də. O bəzi şeylər deyilib, indi ona görə təkrar eləmək istəmirəm. O vaxt Moskva şübhəsiz, yəni Rus imperatorluğunun sifəti budur. Harada ki zəifləyir, iqtisadiyyatı zəifləyir, çökmə mərhələsi başlayır, onda o savaşa gedir. Yəni savaşdan başqa, onun gücü savaşdan. Eyni zamanda sosialist rejimi çökəndə, bilirsiniz, sosialist lageri Macaristana girmişdi, Çexoslovakiyaya girmişdi, Əfqanistana da o şəkildə girdi, heç bir şey əldə eləməyib, qayıtdı. Azərbaycana qarşı da əslində bütün o həmin yolla, həmin vasitələrlə Azərbaycanın müstəqilliyə gedən yolu kəsilmək istəyir, yolunu kəsmək istəyirdilər. Və dediyim kimi burada xüsusən İrandakı zəlzələ olmuşdu. Zəlzələdə mən də köməyə getmişdim. O vaxt zəlzələdə Ərdəbil tərəfdə kəndlərə gedib gəzmişdim ki, nə cür yardım eləyə bilərik. Deməli bu zəlzələdən sonra biraz ara yumşalmışdı, gergəl artmışdı falan. Bu da deyək ki, Moskvanı xüsusi narahat eləyirdi və hətta o vaxt yazılar çap eləmişdilər. Pravda qəzeti, İzvestiya qəzetində bir yazı çıxmışdı ki, Azərbaycanda məsələn, Naxçıvanda cəmaat Gülüstan türbəsini ziyarət eləmək üçün ayağa qalxıb və sərhədləri ona görə qırırlar. Mən o vaxt bir yazı yazmışdım ona cavab olaraq ki, Gülüstan türbəsi yox, Gülüstan müqaviləsi. Millətin dərdi Gülüstan türbəsini ziyarət deyil, Gülüstan müqaviləsinin yaratdığı vəziyyəti aradan qaldırmaqdır. Sonra yaxud bir nəfər Güneydən gələn Səlyan rayonunda hardasa ilk gələnlərdən biri ölmüşdü. Onu Moskva qəzeti böyük bir hadisə kimi yazmışdı ki, artıq arada soyuqluq yarandı, Güneydən gələn bir Azərbaycanlı şimalda öldürdülər Quzeydə. Deməli, bu mümkün deyil. Hətta yazırdılar ki, o qədər uzaqlaşırlar ki, bunlar artıq ayrı-ayrı xalqlardır. Bu dərəcədə gecə-gündüz bir fitnəkarlıq maşını işləyirdi. Yanvarın 13-də artıq Azərbaycanda vəziyyət, mən indi xalq cəbhəsinin idarə heyətində idim, hər gün yığışıb məsələləri müzakirə edirdik. Vəziyyət son dərəcə gərginləşmişdi. Təsəvvür edin ki, o terror gündən güclənirdi. Ermənistanda bir də Azərbaycanlı qalmayıb. Azərbaycanlılar gəlib dəstəyirmək Qarabağa gedirdilər və artıq kəndləri rahatlıqla dəyişirdilər. Bəzi kəndlər Ermənistandakı Azərbaycan kəndləri ilə Dağlıq Qarabağdakı erməni kəndləri bir-birinə kəndləri dəyişirdilər. Amma Qarbaçov Vəzirova xüsusi tapşırıq vermişdi. Yox, Azərbaycanlılar ora getməsin. Vəzirov da ora gedənləri də hətta Bakıya qaytarmışdı. Və təsəvvür eləyin, Bakıda 10 minlərlə evsiz, eşiksiz və Ermənistandan vəhşiliklə qovulmuş azərbaycanlı və burada da çox dinc yaşayan ermənilər. Ona görə deməli bundan da istifadə edərək Rusiya həm də buna güvənirdi ki, ola bilməz belə vəziyyətdə azad dinc dözsünlər bura. Hökmən burada bir münaqişə olacaq. Amma Bakı onu göstərdi ki, Sumqayıt ssenarisini burada təkrar eləmək olmaz və erməni əhalisi də bu güclənən vəziyyəti görəndə ki, bütün Azərbaycan, Ermənistandan Azərbaycanlılar gəlib bura, özləri evlərini satıb, dəyişib, din sakit şəkildə çıxıb gedirdilər. Amma Moskvanın qurduğu, deyək ki, öz adamları vardı Moskvanın buradakı, düşüb erməni həyətlərində gəzirdilər, erməniləri buradan çıxartmaq üçün filanla, hər yerdə də xalq cəbhəsi adından, mənim yadıma gəlir, Firdun ağası oğlu ilə biz getdik, bir dəstə saxladıq, dedik, siz kimsiniz? Bu nə vəhşiliklə bu həyətləri niyə dolanırsınız? Dedilər, biz xalq cəbhəsinin cavanları. Dedik, bizi tanıyırsınız. Yaxşı, biz sizi tanımırız. Siz bizi tanıyırsınız. Heç bizi tanımadılar. Heç, çünki ola bilməz xalq cəbhəsi 3 il, 4 il onun xalq cəbhəsinin başında dayanan adamlardan birini, ikisini, heç olmasa birini tanımasınlar. Yəni, belə təxribatla məşğul olan qüvvələr də vardı. Amma bu da sakitcə çıxıb getdi. Yəni, ermənilərin güya Bakıda incidilməsi məsələsi Moskvanın bu xülyasında özünü doğrultmadı. Həmin günlərdə Azərbaycan ziyalıları, deməli dediyim kimi, Dağlıq Qarabağda gündə xəbər gəlir ki, öldürüblər adamları. Yadıma gəlir ki, bir gündə Xan kəndində 17 nəfər öldürülmüşdü. Çoxlu yaralı vardı. Hadut Hazırlı kəndə gündə 10 nəfər qətlə yetirilmişdi. Çay kənddə 18 azərbaycanlı girov götürülmüşdü həmin günlərdə. Və bunun əvəzində azərbaycanlılar da o vaxt Şamiyan adlanan rayonda
birinci kağıtı, bir Aykom'un birinci kağıtı, biri Cirov götürmüşler. Ve Azerbaycanlılar deyirdiler ki, bu alçağın biri o kadar alçağdır ki, bunu bizim 18 nefere değişmeyin. Bunu, yani 18 nefere eziyet çekecek, geçsiz biz onları bıraktıracağız ama bu alçağın biridir. O kadar Azerbaycanlılara zulm eləmişdi. Həmin alları yığışdılar, tez-tez yığışdılar, mən də onların içində cəbhədən əlavə. Yadıma gəlir, biz bir dəfə Moskvanın burada bütün rəhbərliyi buradaydı. Bilirsiniz, bütün hərbi rəhbərlik, ondan sonra Mərkəz Komitənin katibləri və s. Bir dəstə ən hörmətli Respublikanın ziyalısı getdi o vaxt ki, o Mərkəz Komitədə Girenko deyilən biri vardı, Moskvada gəlmişdi, onunla görüşdü. Bu an işdi ki, deməli, bizi Ordu Bakı girməyəcək, Ordu Bakının yanından keçib, deməli, Dağlıq Qarabağa gedəcək. Həmin günlərdə, deməli, mən eyni zamanda başqa bir ziyalı dəstəsi ilə rəhmətli Elmira xanım Qafarovanın yanına getmişdim. Ən maraqlı məqamlardan biri budur. Və təsadüfən o stolun üstündə, onun stolun üstündə bir kağız gördüm. Belə ani olaraq götürdüm, gözdən keçirdim. Gördüm, bu Qarbaçovun fərmanıdır. Ordunun Bakıya yeridilməsi, Bakıda fövqəldə vəziyyətin elan olunması haqqında. Bu ayın təxminən 15-i idi. Deməli, 5 gün əvvəl Azərbaycanda rəhbərlik bilirdi ki, ordu Bakıya girəcək və artıq buna hazırlıq göz qabağında idi. Çünki dediyim kimi, ordunun bütün rəhbərliyi Bakıda idi. Və Bakıda özləri silahlı adamlar belə güya silahlı adamlar var evlərdə orada burada silahlı adamlar qoymağa çalışırlar ki orduya güya müqavimət olub halbuki orduya heç bir müqavimət olmadı beləliklə deməli ayın 19-dan 20-sinə keçən gecə son dərəcə sərt bir havada bizim o vaxt müəyyən başqa şeylər də oldu mən o barədə danışmaq istəmirəm deməli Moskva belə təsəvvür yaratmağa çalışırdı ki Azərbaycanda silahlı qüvvələr var halbuki heç bir silahlı qüvvə yoxdur və bunu da Vəzirova təlqin eləmişdilər Vəzirov da xalq cəbhəsinin içindən müəyyən qüvvələri alıb güya Qarabağı xilas eləmək üçün müəyyən müdafiə dəstələri falan yaradır. Mənim yadımdadır, mən o vaxt dedim ki, əgər Vəzirov bu işi görmək istəyirsə, özünün hərbiçiləri var, qoy xalq cəbhəsini bu məsələlərə qatmasın. Çünki biz demokratik mübarizə aparan bir təşkilatıq və bu yolla da gedəcəyik. Belə hadisələr çoxdur, amma nəticə oldu ki, xalq artıq görəndə ki, ordu Qarabağa getmək əvəzinə Bakıya girir. Və düzünü deyim ki, hətta xalq cəbhəsinin və müəyyən deyək ki, o xalqı ordu ilə üz-üzə qoymaq istəməyən qüvvələrin, o cümlədən mən də istəmirdim üz-üzə dayansın, bizim də çağırışımıza baxmayaraq, xalq artıq küçələrdə və meydanlarda idi. Ondan sonra yəni nə qədər hadisənin gərginliyini başa düşüb çəkilənlər olsa da, amma şəhərə müəyyən giriş yerlərində bir xeyli adam qalmışdı və onlar da axıra qədər ordunun qabağında dayandılar. Hansı şəkildə olmuşdu, necə olmuşdursa, bu hər halda həmin gün Azərbaycan xalqının qəhrəmanlıq səhifəsidir. Millətin iradəsini qıra bilmədilər. Millət öz, nə bilim, maşını ilə, arabası, belə deyə, avtobusu ilə, ona yük maşını ilə, nəyi varsa gəlib yolları kəsmişdi ki, ordu Bakıya girməsin. Ordu Bakıya girdi, amma deyək ki, son dərəcə böyük vəhşili ilə. Son dərəcə böyük vəhşilərin. Rus Sovet ordusunun elə bir qüvvəsi qalmamışdı Bakıya. 60 mindən çox əsgər gətirmişlər Bakıya. Dənizdən, ondan havadan, qurudan, Bakıya, bütün istiqamətlərdən Bakıya gidən bütün yollarla deməli, olan uçan o işıqlı güllələr, savaşda hətta yasaq olunan, atılması yasaq edilən güllələrlə gəlib deməli, Bakıya hücum elədilər və nəticə itibarilə indi müxtəlif rəqəmlər deyilir. O vaxt mən ilk, deməli, sübdən şəhərdə belə məlumat gəzirdi ki, minlərlə insan ölüb, ondan sonra kürüyüb bunlar töküblər dənizə, gəmilərlə aparıblar dənizin ortasına falan və mən o vaxt ilk səhər sübdən xəstəxanaya getdim, gördüm Bakının bütün xəstəxanaları dolu yaralı ilə. Onu da deyim ki, bunu qabaqcadan hiss eləmək mümkündür, həm də ona görə ki, bir neçə gün öncə Bakıdakı Rus hərbiçiləri məktəblərdən uşaqlarını götürmüşdülər ki, məktəblərdə qarışıqlıq olar. Bütün xəstəxanaları boşaltmışdılar. Yəni, göz qabağındaydı. Razumevski adlı birisi var Moskvadan, televizyonda gündə çıxış eləyirdi ki, ordu Bakıya girməyəcək. Onun o danışığından da bəlli idi. Azərbaycan televiziyasını partlatdılar bir gün öncə və orada da
onu göstərir ki, dünyaya xəbərimiz çatmasın, yollar kəsilsin, fövqalada vəziyyət, tərpənmə imkanımız olmasın. Həmin günlərdə Azərbaycanın Milli Məclisində çox çətinliklə cəmaatı topladıq bir yerə. Mən onda hələ məclisin üzvü deyildim, amma orada ilkin çıxış eləyənlərdən biri də məndim. Və həmin gün deməli, bu məsələni öyrənən bir istintaq komissiyası yaradıldı. Xalq deputat olmayan, amma xalq cəbhəsi Tamerlan Qarayev, Tofiq Qasımov xaricdədir. Allah ona can sağlığı versin. Hər kisi, Tamerlan da bugün İndoneziyadadır, səfirimiz. Və biz də mən o istintaq komissiyasına girdik və istintaq komissiyası son dərəcə dəhşətli hadisələr, deməli hadisələrin üzə çıxmasına səbəb oldu. Bir çox şeylər aydınlaşdı. Belə ilk sənəddə yazdıq ki, bu xalqa qarşı cinayətdir. Qarbaçovun xəyanətkarlığıdır. Həmin günlərdə Bakıda prezident aparatının, sonra prezident aparatı, yəni Mərkəzi Komitənin qabağında mitinqlər ara vermirdi və 20 yanvar gecəsinin sübh tezdən o divarlarda artıq yazılmışdı. Qarbaçov faşistdir. Ondan Moskva, rədd olsun Moskva, Azərbaycan xalqını diz çökdürmək olmaz və s. Bu cür o Qarbaçovun karikaturaları sonra Bakının bütün divarlarını bəziyirdi. Deməli, mən bir şey də deyim ki, həmin günlərdə Bakıda olan xarici jurnalistlər tankların altında, maşınların altında gizlənib, hər halda baş verən faciələrdən xeyli rəsimlər çəkmişdilər və bu sonradan həqiqətin dünyaya çatdırılmasına xeyli kömək göstərdi. Millət, o, mən indi də gözümün qabağındadır, Azadlıq meydanından tam Şəhidlər xiyabanına. Onu deyib ki, mən əzizdən Xalq Cəbhəsi adından getdim Bakı Şəhər İcra Hakimiyyətinə ki, biz şəhidlərimizi harada dəfn eləyəcəyik və orada mənə mavim qoşuldu, dedi, gedin seçin, dedim, mən istəyirsiniz, Xalq Cəbhəsinə düşürdük. Mən dedim ki, mənə elə gəlir ki, biz bu köhnə şəhidlərin dəfn olunduğu yerdə, yəni indiki şəhidlər 18-ci ildə də orada şəhid qəbristanlığı idi, Çəmərkənd qəbristanlığı, oranı təklif eləyirik. Biz getdik ədalət mavində, ədalətlə. Gördük artıq bir dəstə xalqın nümayəndəsi və biraz da elə Bakı Şəhər İcra Hakimiyyətinin nümayəndəsi yığışıblar. Təxminən bugünkü Şəhidlər Xiyabanını millət özü göstərişsiz artıq müəyyənləşdiriblər ki, burada bunları dəfn eləmək olar. O ağır günlərdə o xalqın iradəsi son dərəcə bu öz faciəsini gözəlləşdirmək, üzr istəyirəm bu sözə görə, öz faciəsini dünyaya təqdim eləmək mədəniyyəti məni heyran qoydu. Mən deməli saat 5-də neçədə o güllələr uçuşurdu Əzbəyov metrosunun yanından, orada keçib gəlmək mümkün deyildi. O kəsilənir, o yolla deməli bir dəstə dost yoldaşlarla gəldi, o yolu gələndə artıq deməli Əzbəyov metrosundan şəhərin girişinə qədər az qala yollar ağ xətt yolun ortası ilə qərənfillə bəzədilmişdi. Və maraqlıdır ki, sonra mən çox ağlamalar gördüm o hadisələrdə, amma o qərənfil düzən insanların, o qərənfillər ki, bazara gətirirdilər, qazan, o qərənfillər düzən insanların göz yaşları və ağlamaları məni heyrətə saldı və yəni o qoşulduq olaraq. Ondan sonraki deməli xəstəxanalarda gördüyüm vəziyyət, evlərdən bütün həkimləri çağırmışlar, qan çatışmırdı və s. və s. Bu bir dəhşətli faciə idi, amma millət bu faciəni bütün Bakı qərənfillərlə bəzənmişdi. Və o şəhidlər Azadlıq meydanından ta şəhidlər xiyabanına qədər çiyinlərdə gəldi. Bir epizodu da deyim ki, deyəsən, üçü şəhidlərin qadınlarımız qara çadır yaylıqla başlarını örtmüş qadınlarımız bütün o xiyabanı dolsa qadın gəlirdi və orada xaricdən gələnlər də vardı. Gördüm ki, kameralar tuşlanıb ora və birdən-birə bir anda kimsə elə bilib tapşırıq verdi, yəni işarə verdilər. Bütün qadınlar əllərindəki qərənfilləri tutdular başlarına ki, qoy onların yəni bu o qaralığı görmə, o qaralığı qırmızı qərənfilin altında gizlətdilər. Bu cür bir vəhdət, bu cür bir bütövlük, bu cür bir milli ləyaqət, milli qurur hissi var idi. Amma o hisslərin bəzisi necə oldu, məni təcrübləndirir o, bilirsiniz. Bunu da mən gizlətməli deyiləm. Və nəhayət, deməli, onu deyim ki, həmin gün bizim
çok maraqlı hadiseler olmuştu. Ordu şehre girende, mesela Gürcü əskerler, orduyla Azerbaycanlı əskerler de olub tabii ki o hərbiçiler o hisselerde. Onlar qəti imtina edib çıkıblar hərbi hisselerde. Ve bir de Gürcü hərbiçiler Bakıya girmeyden imtina eləmişdiler. O detal da benim yadımda kalır. En maraqlı cəhətlerden biri de oydu ki, həmin günlerde bu faciədən sonra bütün dünya, təbii ki bizim əlimiz çatmırdı, o vaxt mətbuat hamısı bağlanmışdı, mən o Azərbaycan qəzeti buraxırdım, Azərbaycanın ilk müstəqil demokratik qəzetini, o qəzeti də bağladılar və səsimiz heç yerə çatmır. Həmin günlərdə bizim ilk olaraq səsimizə Türkiyə tərəfdən səs gəldi. Mənim yadıma gəlir, İqdırda çox böyük bir miting keçirilmişdi. Mənim köhnə avukat dostum orada yaşayan İbrahim Bozil də orada o mitingi aparırdı. Sonra Kayseri'də böyük miting keçirilmişdi və orada Azərbaycan canımı, qanımız qurban olsun, canımız şuarı ilə yüzdür. Avropada, məncə Köln'də, Bonn'da, Brüksel'də yürüyüşlər, mitinglər keçirilmişdi. Həmin il məni dəvət elədilər Avropaya və Berlin divarları da təzə yıxılmışdı. Avropada Azərbaycan Kültür Dərnəkləri və Federasiya yaradırdılar. Biz gəzdik, Almanya çox şəhərlərini gəzdik. Şahidi olanlar da var yəqin ki. Berlinə getdik, divarlar yıxılıb. Amma divarlarda, başqa divarlarda, evlərin divarlarında Azəriyə hürriyyət yazıları var idi. Və təxminən bir il bizim burada səsimiz batıb. 2 ilə yaxın burada fövqəladə vəziyyət oldu. 19 ay deyəsən 20 ay, avqust ayına qədər növbəti ilə. Deməli, həmin dövrdə bizim səsimizi dünyaya bayaq dinlədik, Azadlıq Radiosu və bir neçə bu şəkildə vicdanla Azərbaycanın səsini dünyaya çatdıran qurumlar çox xidmət elədilər və bizim xaricdə yaşayan diaspor təşkilatları, dərnəklərimiz çox şükürdülər və indi fürsətdən istifadə edib, mən onlara da təşəkkürümü bildirmək istəyirəm. Yadıma gəlir ki, biz deməli, həmin vaxtlarda o federasiyanı yarattı. Federasiya yarananda şəhərlərdə, Avropada, Almaniyada, Belçikada keçirilən mitinglərin mən kasetlərini verdilər. O vaxt Orxan Araz indi Almaniyada yaşayır və Abbas Bozel indi Türkiyədədir. O deməli, onlar mənə o kasetləri də verdilər və bir də Türkiyədə mitinglərdir və Kayseri xüsusən ən böyük mitinglərdir. Deməli, gəldim, mən Bakıya gəldim, bir il boyu televiziyalarda Azərbaycan mətbuatında yanvar haqqında bir kəlmə olmazdı. Amma deməli, birinci ilin yanvarında mən o vaxt bizim böyük alimiz Ziya Bünyadovun, hər halda o da Bakıda idi, amma bu televiziyanın komendantına müraciət elədim. Dedim ki, mən yanvar haqqında özümün seçimi danışmırdım, çünki bizə yasaqdır. Amma mən xaricdən gətirdiyim bir neçə kaset var, onları göstərəcəm, bir saat bizə vaxt verir. Hansı bir bölcə iləsə, bu elə bildi burada belə ciddi bir şey olmaz və mənə imkan verdi o kasetləri göstərdim. Mən də orada dedim ki, deyirlər Azərbaycan təklənib, mən milimizə məkirəm təklənməmişik. Bizi görən, eşidən və dərdimizi bilən, dərdimizi dünyaya yayanlar da var. Və orada həmin o xarici mitinglərin, deməli, biz belə xülasəsi mitinglər hər halda bir saat ərzində getdi. İnanın, əgər Azərbaycanda burada hər hansı bir veriliş hazırlansaydı, o effekti verə bilməzdi. Bu nədir? Bu o deməkdir ki, bizim diasporamızın Azərbaycana ehtiyacı olduğu kimi Azərbaycanlılara ehtiyacı var. Biz dünya öpələnmişik, ona görə təkcə ona görə yox ki, orada yaşayırıq, biz ancaq gündəlik ruzumuzu qazanmalıyıq və yaşayışımızı təmin eləməliyik. Biz bir millətik və bu millət də dünyada olmazın haqsızlıqlarla üzləşib. Bu haqsızlıqlara qarşı millət olaraq dayanmalıyıq, gələcəyimizi düşünürüksə. Ya ilə məhv olub gedəcəyik, İranda farslaşdıracaqlar bizi, burada da rüstlaşmadan xilas olduq, amma deyək ki, hər halda müstəqil dövlətində müstəqil başqa dərdləri var, Avropanın təzyiqi var, dünyanın təzyiqi var, üstümüzə gəlir qloballaşma adına sel kimi yad şeylər, mədəniyyətlərin şeyləri, tört töküntüləri. Belə bir vəziyyətdə bu gələcəyimizi, bütövlüyümüzü və tək Türk dünyasının gələcəyini fikirləşiriksə, biz hökmən bu faciələrdən nəticə çıxarıb və bir olmalıyıq.
belə təklif olundu ki, daha doğrusu mən təklif elədim, bugün burada Dünya Azərbaycanlıları Kongresi haqqında oldu. Halbuki bu çox danışılmalı bir mövzudur, maraqlı mövzudur. Çünki mən indi çox ciddi toxunmaq istəmirəm, amma hər halda kim daxtan ayrılırsa, ya çıxarılır, ya özü gedirsə, gedib təzdən bir təşkilat yaradır. Bu başa düşmürüm. Bu adamlar əgər birlikdən, vətəndən danışırlarsa, keçsin ayrı bir şey yaratsın. Niyə bu kongresə qarşı belə münasibət var? Bunlar hamısı danışılmalıdır. Mən istəyirəm cəmaat, məni dinləyənlər bilsinlər ki, mənim nə Dakar'dana, nə başqa məsələlərdə elə bir umacağım yoxdur. Mən bir vətəndaşam, yazıcı kimi də, millət vəkili kimi də öz işimi görmüşəm, bundan sonra da görəcəm. Təşkilatım, amma arxamda bir partiya da var, ondan sonra böyük bir güc də var, millət sevgisi də var və s. və s. Bu barədə açıq danışaq. Bu, hər kəs bilsin ki, bizim nə istəyimiz var və nəyi necə görmək istəyirik. Hər halda bizi onun ki, bugün Güneydə gedən proseslər çox ciddi məsələdir, bizi çox ciddi narahat edir. Bunun ona yaxın olaraq Bakıda, Güneyin nəbzi burada döyünür, hər şey buradan görünür. Ona görə də bu məsələlərdə çox diqqətli olmalıyıq. Bir-birimizə inanmalıyıq və bir-birimizə kömək eləməliyik. Xüsusən Avropada da bizim millətimizin taleyi gərək hər gün, hər gün hər kəs öz yazısı ilə nə bilim, ən azı mən gedib beynəlxalq təşkilatlarda görürəm. Yaxşı deyil, sizin bu qədər diasporanız var. Niyə Güneydəki məsələlər barədə yazmırlar bu beynəlxalq təşkilatlara, insan haqları məhkəmələrinə, ondan sonra bu BMT-nin Avropadakı deyək ki, komissarlığına ya müxtəlif qurumlara niyə yazmırlar? Biz millət olaraq başqalarından 10 qat artıq işləməliyik. Amma təəssüf ki, biz bunu bacarmırıq. Adi bir paltak otağı. Televizyonumuz olanları da ancaq şəxsi mənfəyə bu inci deyim. Şəhidlər bizim qürur mənbəyimizdir. Şəhidlər, bu millət şəhid verib ona görə yox ki, təzədən faciələr yaşasın. Şəhidlər gedib ki, o şəhidlər qan töküb ki, bu millət nəhayət öz azadlığına qovuşsun və elə həmin o 90-cı ilin yanvarı SSR-nin dağılmasının əsas deməli səbəblərindən biri oldu. O faciə olmasaydı SSR bəlkə də dağılmayacaqdı. Bu kəsinliklə belədir. Ona görə kim deyir ki, SSR dağıldı və biz də azadlığa çıxdıq? Qətiyyən belə deyir. SSR-i dağdan Azərbaycanda 88-ci ildən başlayan milli azadlıq hərəkatı oldu və onun qarşısının alınmazlığı yəni onu görəndə ki, bunun qarşısı alınmış 1991-ci ilin sentyabrın 1-də Moskvada hər dövlət artıq öz prezident seçmişdi. Qarbaçov ortada tək qalanda getməkdən başqa bir yolu qalmadı. Mənim yadıma gəlir o illərdə yazmışdım ki, mən həmin o şəhidlərimizin nə bilim o ağır günlərdə yazmışdım ki, qayıtdı torpağın bərəkəti. Yollar boyu qaynaya-qaynaya axan qanımızla. Güllələrin dəlik deşik elədiyi köksümüzdən qabaran tufanımızla, güllələri maqnit kimi soran gözümüzlə, tankların yuxaya döndərdiyi üzümüzlə, qayıtdı bayrağımın əsr rəngi, ilhamın qanadı, günəşin odu, torpağım azadlıq doğacaq sabah, qorxum qalmadı. Doğrudan da azadlıq doğdu bizim torpağımız və inanıram ki, bu azadlıq bir gün Güney Azərbaycan torpağı da doğacaq və Azərbaycan, iki Azərbaycan, iki azad Azərbaycan bu əsrin əsr boyu öz ideallarına doğru yan-yana ürəklə, cəsarətlə irəliləyəcək. Hamımıza can sağlığı. Təşəkkür edirəm, amma deyəsə mənim səsim gəlmir. Nəyəsə burada bir səs gəlirsə xahiş edirəm, iki yazın. Çox gözəl, çünki burada bir qarışıqlıq var nəyəsə bilgisayarda. Ona görə, əziz qardaşlar, əziz dostlar, deməli, mən suallara görə və dediyiniz sözlərə görə, Güneylə bağlı gördüyüm işlərə görə təşəkkür edirəm. Burada mənim tanıdığım dostlarım da var. Güntayib Bakıda, yəni Güntayib burada, Bakıdakı günlərini yaxşı xatırlayıram. Əlvizə bəy o cümlədən Azərbaycanda Bakıdadır. Çox adamları tanıyıram burada. Hamı haqqında danışıb və nəsə İsmail Cəmili bizim dəvətimizlə gəlmişdi Bakıda olub. Səid bəylə görüşmüşdük axırıncı dəfə Bakıdan ayrılarkən.
Neyse, əslində görmədik, tanıdıq, tanımadıq, amma hamımız demək olar ki, bir canıq, əslində bir bədənin parçaları. Ona görə də gərək bir-birimizə şübhəsiz saygımızı qoruyaq həmişə. Bu da sualların bir hissəsi yenə 20 yanvarla bağlıdır. İlk növbədə bu ölənlərin sayı barədə soruşuldu. Düzünü deyim ki, bu barədə mənim də dəqiq məlumatım yoxdur. Amma mən hesab edirəm ki, rəsmən şəhidlər xiyabanında dəfn olunan, rayonlarımızda dəfn olunan sayına hər halda ölənlərin sayı arasında bir fərq var. Mən belə düşünürəm, itkinlər var idi o arada, ondan sonra yaralananlar və o vəziyyət, o vaxtçı real vəziyyətlə bu sayı düzgün gəlmir. Bu mənim deməli şəxsi münasibətimdir. Zaman keçdikcə də dəyişilir. Əvvəl 131 deyirdilər, sonra 137 oldu. Birazdan yenə də artacaq. Təxminən Ermənistandan qovulan azərbaycanlılar qovularkən orada öncə deyirdilər 120 nəfər ölüb, sonra çıxdı 450-dən çox, 500-dən artıq. Belə məlumatları bir yerə toplamaq çətindir. Bu 20 yanvarda da belə olmuşdu. Yəqin ki, zaman keçdikcə bunlar dəqiqləşəcək. Ənzab bəy soruşdu, xəyanətlər hardan başladı? Yəni bizim öz içimizdəki xəyanətlər. Bu barədə biraz sonra bu Azərbaycan barədə danışanda fikrimi deyərəm. Niyə Azərbaycana ordunu Azərbaycana getdilər? Əvvəla Azərbaycana münasibətlə, həm də Türk dünyasına, Türk respublikalarına, Mərkəzi Asiyaya və Azərbaycana münasibətlə siz deyək ki, Baltik respublikalarına ya Ukraynaya ya hətta Gürcüstana, Ermənistana münasibəti eyniləşdirməyin. Azərbaycanın 2-ci Dünya Savaşından sonra Ukrayna bütövləşdi, Belarusiya bütövləşdi. O vaxt Azərbaycanda bütövləşmək imkanı var idi. Amma təəssüf ki, dünya gücləri və Stalin də başda olmaqla bu məsələ mane oldular. Çünki Qafqazda Azərbaycan boyda bir respublikanın dövlətin yaranmağını istəmirdilər. Həm də bu başqa bir cəhəti də var ki, də burada Türkiyə ilə Mərkəzi Asiya arasında bir körpü yaranır və nəhayət Azərbaycan ikinci bir Türkiyənin yanında güclü bir Türk dövlətinin 50 milyonluq əhalisi olan bir Türk dövlətinin yaranmasını istəmirlər. Təəssüf ki, bunu nə Avropa istəyir, nə Rusiya istəyir və bir buna görə də bizim o belə deyək, mövqeyimiz geosiyasi, coğrafi mövqeyimiz elədir ki, bura hər halda çoxlu dişlər qızanıb. Şimaldan, cənubdan, sağdan, soldan və bu daimi olaraq bizim vəziyyətimizi ağırlaşdıran bir məsələdir. Tarixən bütün yollar birdən buradan keçir. Bütün yel çəkənlər, bütün nə bilim tarixin yolları, tarix kərvanları hamısı Azərbaycandan keçib və bu bizim psixologiyamıza da təsir göstərir. Təəssüf ki, tariximizdə də müəyyən izlər buraxıb. Ona görə biz bu reallığı bilərəkdən işimizi bu reallığa uyğun qurmalıyıq. Yəni romantika ilə yaşamaq öz-özünə nəsə düzələcək mümkün deyil. Bu reallıqlardan çıxış edərək gələcək strategiyamızı düzgün qurmağı bacarmalıyıq. 1988-ci ildə Azərbaycanda noyabr-dekabr, deyək ki, həmin o sizin dediyiniz dillən desək, Qasım və Aralıq aylarında keçirilən mitinglərdə, 18 gün davam edən mitinglərdən sonra Amerika jurnallarının biri, dərgilərdən biri Azərbaycanı ilin xalqı elan eləmişdi. İlin xalqı idi. Və bu ilin xalqı şübhəsiz Moskvanı çox vahimələndirmişdi. Moskva Azərbaycanda gedən güney ilə bağlı, Türk dünyası ilə, Türk birliyi ilə bağlı, milli düşüncənin inkişafını görəndə, Cənubi Azərbaycanla münasibətlərin yaxşılaşdığını görəndə şübhəsiz buna sakit yanaşa bilməzdi. Onun üçün Ermənistan təhlükəli deyil. Onun üçün Ermənistan təhlükəli deyil. Onun üçün
Gürcistan da təhlükəli deyil, Gürcistanın sonraki taleyini gördük. Ama Azerbaycan şübhəsiz həm Rusya için təhlükəlidir, həm də burada bir gizli Rusya-İran sazişi var. Onların arasında anlaşma var. Bugün de o devam edir ve onların bu meseleyi bir cana yanaşacağını gözlemek sadəlövlü olar. Öz aralarında şübhəsiz bu meseleyi danışırlar. Burada Azerbaycan yani sıradan bir yer değil. Bir daha deyirəm 50 milyonu bu Ukrayna boyunda bir dövlət yaranır, ortaya çıxır və bu bölgənin bütün mənzərəsi dəyişilir. Bu geçsiz olacaq şübhəsiz, amma yenə deyirəm, bunun olması için biz hələ çox çalışmalıyıq. Və nəhayət ermənilər bizdən daha fəaldılar. Moskvada Qarbaçovun yanında işləyənlər orada davamlı olarak ona təsir göstərirdilər. Hər cür Qarbaçov hələ Şimali Qafqazda işləyəndə onlar erməni əhatəsində idi. Moskvada da yenə ən yaxın köməkçiləri erməni idilər. Yadınızda hətta ermənilərin ona verdikləri hədiyələrdən söhbət gedirdi. Arvadını ələ almışdılar Qarbaçovun bu məsələdə. Azərbaycanlıların tək bir nüfuzlu söz sahibi Heydər Əliyev idi orada. Onu da bəlkə də elə onların təsiri ilə, şübhəsiz elə onların da təsiri vardı. Heydər Əliyev Azərbaycandan Moskvaya gedəndən sonra onun əleyhinə ermənilər çoxlu yazılar təşkil elətdirirdilər. Qarbaçovunla da aralar şübhəsiz onların təsiri var. Və bu siyasi bürodan Heydər Əliyev uzaqlaşdırılandan sonra ermənilər daha da fəallaşdılar və onların da şübhəsiz Azərbaycana bu Ermənistan, Rusiyanın və Moskvanın bu hərbi saldırısında, hərbi hücumunda, təzyiqində müəyyən müxtəlif rolları olub. Başqa şeylər də demək olar. Bax, siz indi xaricdə yaşayırsınız. Gedin o xarici ölkələrin kitabxanalarına. Açıb baxacaqsınız Ermənistanın, ermənilərin kataloğunda onlarla kitab var. Bizim özümüzün heç nəyimiz yox. Hətta bu yaxında Türkiyədə mən kitab sərgisində, kitab fuarına baxdım. Nə qədər erməni kitabı orada çap olunub, bir dənə Azərbaycanla bağlı kitablar çap olunmur. Kitab çap eləmirik. Xaricdə bir nəşriyyat yaradıb. Yəni öz mədəni, o yerli dillərdə, öz ana dilimizdə, yəni mədəni, bayaq Güntay dedi, mədəni bu azadlıq beynimizdən başlayır və mədəni mücadilədən keçir. Xaricdə özümüzü tanıtdırmalıyıq, tariximizi, varlığımızı, milli kimliyi tanıtdırmaq lazımdır. Onlar bu cəhətdən bizdən yaxşı işləyiblər. Moskvada da yaxşı işləyirlər və vaxtı ki, mənim ömür kitabı adlı bir kitab bıraxdım. İlk dəfə olaraq Azərbaycanda erməni, qərbi, Avropa, nəm, rus filan başqa şeylərin alimlərinə mən çalışdım. Orada balaca bir, niyə yığcam bir cavab verim. Çünki qoymurdular, bizim rəhbərliyi imkan vermir ki, bizim əleyhimizə erməni nə qədər çap oldu. Tarixi nə qədər saxtalaşdırmaq olar. Türk tarixini, Azərbaycan tarixini nə qədər saxtalaşdırmaq olar. Əslində Ermənistana qalsa Təbrizə də iddialıdır, Urmiyə də iddialıdır. Kim buna cavab verir? Ona görə də bu cəhətdən onların daha fəal işləməsi və Rusiyada buna şərait yaratmışdı. O yerə gətirir ki, dünya onları bizdən yaxşı tanıyır və onları bizdən daha artıq müdafiə edirlər. Və biz gərək bunun qarşısını almaq üçün bütün cəbhə boyu işləməliyik, yazmalıyıq, ondan sonra sənədlərlə və ağılla. Belə boş yalancı vətənpərvərliklə bilmədən bir şey eləmək olmaz. Mənim bir müəllimim vardı universitetdə, dostumdur, mənə dərs demirdi. Dedim ki, bu uşaq, bu cavan oğlan mənim dostumdur, dərnəyə də çox vətənpərvər çıxış eləyir falan. Ona niyə qiymət vermişsiniz? Qeyrətli oğlandı. Dedi ki, o qeyrətli olsa da, elmi yoxdursa, birazdan bir qeyrət olacaq. Çünki düşmən qabağında, ondan üzdə oturanda, onun, əgər sən onunla o səviyyədə danışa bilmirsənsə, boş elə vətənpərvərliklə nə ola bilər ki, gerək sən ona cavab verməyə sözün olsun və bizim də buna söz, Azərbaycan tarixi, Türk tarixi o qədər zəngindir ki, erməni bizim qapımızda yemləri bax, erməninin tarixi var, mədəniyyəti var, mətbəxindən tutmuş, musiqisindən tutmuş, geyimindən, keciminden, torpağına qədər hər şey bizimdir. Amma digər dünya nədir? Bir kilsənin kilsəyə görə, onun tarixi kilsə tarixidir. Orada oturub keşişlər özləri için nəsə yazıblar, sonra bunu deməli dünya erməni tarixi kimi və şərq tarixi kimi çatdırırlar. O qədər böyük imkanımız var ki, amma bundan istifadə edə bilmirik. İndi siz uşaqlarınızı, özünüzün o imkanı yoxdur. Uşaqları gərək elə yetişdirəsiniz ki, onlar o cavab vermək imkanları olsun və yazmaq imkanları olsun. Bunlar hamısı təsir göstərir. Bu vaxt biz Qarabağ Komitəsi yaratdıq bir dənə və mən
Niyə görə bizim bir hətta Dağlıq Qarabağda Azərbaycanca qəzetimiz yox idi. Mən onu bəhanə elədim o vaxt, ha 200 ziyalıları yığdıq bir yerə, bir Qarabağ komitəsi yaratdıq. Qarabağ komitəsindən istifadə edib mən Azərbaycanda ilk müstəqil qəzet yaratdım, Azərbaycan qəzeti. Və ermənilərə də ciddi cavab verildi, Rusça və Azərbaycanca çıxıldı. Hətta birinci nömrəsi Qarbaçova getmişdi, o vaxt vəzir o məni çağırdı, qəzeti yumalayıb səhifələri mənim üzümə çırpırdı, turluyurdu üstümə ki, sən nə eləmişsən, bu qəzet gedib Qarbaçova çatıb. Dedim ki, sevinin ki, sizin də bir qəzetçi nəhayət Qarbaçov oxuyub görsün burada nələr baş verir. Yəni, o çox iş gördü, amma təəssüf ki, müstəqillik dövlət müstəqilliyi elan olunandan sonra sanki hər şeyi elə dövlət özəlliyəcə, o bir qeyri-hökumətdə dövlətin əli var idi orada şübhəsiz, ona kömək edirdi, amma hər halda qeyri-hökumət təşkilatı idi ki, o çünki ermənilər bizim vətəndaş təhsildə olanlar. Biz Azərbaycan kətlərinə kömək edəndə onlar deyirdilər, bəs biz. Buna görə də bu bir xalq komitəsi kimi yaranmışdı. Amma mən Milli Məclisdə dəfələrlə demişəm, bu gün də o fikirdəyəm və sizə də təşəkkür edirəm bu sözə görə ki, əslində bizim bir Qarabağda komitəmizin, təşkilatımızın olmaması günahdır. Deməli, bu sənədlər, bu kitablar, bu dediyim şeyləri o komitə görə bilər. Və bu komitə bu arxivi 20 ildə baş verənlərdir. Bu Xarici İşlər Nazirliyinin min dənə işi var, bu işlə məşğul ola bilməz. Diaspora komitəsinin bu maraq dairəsində deyil. Ondan sonra başqa təşkilatlarda bu ayrıca bir Qarabağ komitəsi. Düzdür, indi bir Qarabağ icması var, amma Qarabağ icması da bizim, mənim şəxsən düşündüyüm səviyyədə deyil və bu işi də görə bilməz. Sonra burada başqa Qarabağın azad edilməsinin günü ilə bağlılığı məsələsi Gülnar xanım soruşdu. Bu bir idealdır, bir xoşbəxtlik olar ki, Güney Azərbaycan da azad olsun. Onda heç bu problemlər çox asanca həll oluna bilər və mən hesab edirəm ki, Güney Azərbaycan bizim tariximizin, torpağımızın elə bir parçasıdır, mədəniyyətimizin və ümumiyyətlə Azərbaycan varlığının elə parçasıdır ki, ora ilə birləşmədikcə bizim həmişə ürəyimizdə yarımçıq olacaq, ruhumuzda yarımçıq olacaq, sözümüzdə yarımçıq olacaq, duyğularımız, cəsarətimizdə yarımçıq olacaq. Gec-tez bu birlik olmalıdır. Çünki Azərbaycan ruhunun çox böyük bir qaynağı o taydır. Ərdəbil bizim də o cəhətdən, yəni Şeyx Ocağı bir müqəddəslər şəhəridir və hələ tarix qədim, İslama qədərki tarixdə də orayla bağlı çox savalan elə bil ki, Azərbaycanın o bir dənə nəcür, mən savalan yaxınında doğulmuşam deyən ona görə deyimdir. Amma hər halda o ruhu hiss eləyirəm. Təbrizin ruhu olmadan Azərbaycan nəcür bütöv görünə bilər, yavurmayan. Ona görə də şübhəsiz Azərbaycan bütövləşməlidir və o xalqı da gedirsən, bir görürsən sakitcə, məsələn, heç siyasəti qoyub bir kənara, kənd-kənd gəzirsən, mən elə bilirəm ki, heç bu 200 il bu milləti qətiyyən ayıra bilməyib, bax, heç belə zərrə qədər nə danışığında, nə həyatında, nə yaşayışında heç bir fərq yaranmayıb. Bu xalqı, bu boyda siyasətlər, Fars siyasəti, nə bilim, Rus siyasəti xalqı qopara bilməyibsə, indi 5-3 Fars kəlməsi işlədir danışanda, o da oxuyanlar danışır, amma sadə cəmaat heç onu da işlətmir. Bu millət birdir, taleyi birdir və bu gec-tezdə bu birliyi siyasiləşdirməlidir və dövlət səviyyəsində qurmalıdır. Amma biz Qarabağı hər halda Güney ilə bağlamalı deyilik. Qarabağ bir Azərbaycan, deyək ki, Quzey Azərbaycanın belə deyək ki, əslində bütöv Azərbaycanın işidir. Qarabağ həm də Güney Azərbaycanlıların torpağıdır. Bütün türk dünyasının, türklərin torpağıdır. Bütün türklərin orduları Qarabağda qışda Əmir Teymurdan başlamış Şah İsmail Xətaiyə qədər hamısı orada qışlaq yerləri olub. Yəni türk torpağıdır və bu torpağı hamı müdafiə eləməlidir, qaytarmalıdır. Amma indiki vaxtda təəssüf ki, İran siyasəti o yerə gətirir ki, Qarabağın Təbrizlilər gedirlər, Urmiyalılar gedirlər, Güney Azərbaycanlılar İrəvanda alverilir. 3-4 min yəqin bir uşaqlar da var orada sabah bizə qarşı vuruşacaqlar. Ondan sonra Dağlıq Qarabağın dağılan kəndləri hansı yolla getdi, İran ərazisində də bizim sərvətimiz olan mallar talandı filan və ağırlı şeylər çoxdur, bunları demək istəmir adam. Amma yəni o torpağın üstündən sakitsə, o şeylər keçib gedirsə, kərvanlar və Ermənistana hava nəfəs verirsə, onları yaşadırsa, bu da ağır bir şeydir və bunu düşünəndə biz görürük hələ biz çox o şuur və
milli kimliğin, milli kimliğin gerçi istikametlerle çok iş görmeliyiz. Ben burada Eliza Bey bir şey de dedi. Dedi ki 20 Yanvar'da Cüneyliler necə iştirak ettiler? Bu da çok maraqlı bir meseledir. Mən size deyim ki, ümumiyyətlə Kuzey Azərbaycanda milli şuurun inkişafında, mən indi Cüney Azərbaycanda milli şuurun səviyyəsindən narazılıq edirəm. Ama Kuzey Azərbaycanda milli şuurun inkişafında Cüneydən gələnlərin çok büyük rolu var. Bakın, Mirzə Fətəli Axundzadə bilirsiniz, Xamneli'dir. Cüneydən Azərbaycan deyək ki, təfəkkürü və Azərbaycanın bugünkü deyək ki, bizim milli xarakterimiz, belki varlığımız bir neçə adama borcudur. Biri Mirzə Fətəli Axundzadədir, Həsən bəy Zərdabidir, Cəlil Məmmədquluzadədir, Üzeyir Hacıbəylidir, Məmməd Əmir Rəsulzadədir, Əhməd Ağaoğludur, Əli bəy Hüseynzadədir. Bu adamlar olmasa bugünkü Azərbaycan təfəkkürü və bizim belə o necə deyim, şəkillənə bilməzdi bu şəkildə. Bu indiki onların açdığı məktəblər və s. Onun Mirzə Fətəli Axundzadə oradandır. Mirzə Cəlilin, Cəlil Məmmədquluzadənin kökü oradandır. Ondan sonra benim bizim nesle gelende ben bize Mirzə İbrahimov'un Sərabda doğulub o uşaq vaxtından gəlmişdi bura. Onun gələcək ki, Cənubi qəhrəman da Firudun İbrahim idi və Cənubi Azərbaycanda Pişəvər hərəkatını təsvir edir. O bizim elə bir ki, o düşüncənin də ana südü olurdu. O bizim ana südümüzdür. Və o mən yadıma gəlir hələ oxuya bilmirdim. Çətdi onu uşaqlar oxuyurdular, biz qulaq asırdıq. Ondan sonra da zaman keçdi. Bizim o milli şuurumuza qida verən Ordubadinin Cərumuna bağlı kitabları idi. Şeirdə Balaş Azərəoğlunun şeirləri idi, Söhrəb Tahirin şeirləri idi. Ondan sonra mənim yaxın dostum idi. Təəssüf ki, burada o da terror qurbanı oldu. Doktor Zühd abi Bakıda işləyən vaxtlarından o çox ciddi, həm Cüneydə, həm burada onun ciddi təsiri olmuşdu. Ama hərəkatda birbaşa bizim varlıq dərnəyimiz vardı. Hələ 88-ci ildən əvvəl siyasi dərnəyimiz. O dərnəyin ən fəal üzvlərindən biri İsmail Tarix Beyma idi. Universitetin müəllimlərindən biri idi və yenə deyirəm ən o 20 yanvarda bir yerdə sonra gördük ki, bizi tutacaqlar və dedilər ki, Bakıdan uzaqlaşın. Ondan bir yerdə getmişdi. Mənim o da yadımdadır bir rayonlarımızın birinə. Çeşməzəri yaxşı tanıyıram. Qafar kəndi idi, ondan sonra Qulam Hüseyin Bergdeli idi, indi saymaqla qurtarmaq olmaz. Bu qədər böyük ziyalılar ordusu yetişmişdi. Hələ bunlar hamısı biraz siyasətdən bağlı olanlardır, cənub məsələsini təbliğ edənlər. Alimləri desəm, universitetin mənim o vaxt rektorum olmuşdu. Ondan sonra qonşum vardı, Məmməd Ağa Sultanov və üç qardaş üçü də böyük alimlərdir. Cüneydə onların gördüyü işlərin deməli hələ qurdalasan bugünkü Azərbaycanda hakimiyyətdə olan ailənin də böyük bir hissəsi Cüney ilə bağlıdır, siz bilirsiniz. Ona görə də Cüneyin Kuzeydəki hərəkatda və Kuzeyin formalaşmasında, yetişməsində çox böyük bir rolu olub. Amma hamını bəzər, özü lüt gəzər. Bizi bəzəyib, indi arzu eləyir ki, özünü də bəzəsin. Bu hərəkatın, bu adamların zihninin yaratdıqları o böyük irsin, Cüneyə də təsiri olsun. Əslində təsiri var. Məsələn, hətta son vaxtlarında sizin aranızda müxtəlif üçün baxanlar var. Amma bizim varlıq, o siyasi dərnəkdir, onun adını biz doktor Cavad Heyətin varlıq dərcisindən götürmüşdür. Yaxud Şəhriyarın poeziyası Azərbaycanda böyük bir yenə deyirəm, o milli təfəkkürün inkişafına böyük təkan vermişdir. Bu barədə çox danışmaq olar. Ona görə də mən Ərizanın sualını başa düşdüm. Çünki mənim danışığımda o məsələnin mərzədə, o məsələnin üstündən keçmişdim. Ötəri danışmışdım. O da mənə deyir ki, dolayı yoluna sən bu məsələni niyə unudursan? Mən də indi cavab verdim. Sonra burada sonra İki məsələ qaldı, onlar barədə danışım, əsərləri sonra saxlayım. Azərbaycanda İran dövlətinin gördüyü işlər. Bu indi deyil, biz buna öyrəşmişik. Mən İranda deməli
Xameni, Xatəmi o vaxt hələ mən İrana sərbəst gedib gəlirdim. Xatəmi Mədəniyyət Naziri idi və mən ona dedim ki, orada mən Tehranda bir çıxışım vardı. Azərbaycan kitab sərgisindən sonra Azərbaycan günü keçirilirdi. Mən çıxış elədim, üzümü Rusiyaya tutdum, amma sözümü İrana deyirdim ki, Rusiya elə bildi bizim dilimizi məhv eləyə bilər, bilmədi türk dili məhv olmaz. Elə bildi aydınlarımızı öldürməklə bizi məhv eləyə bilər. Deyəsə, üzümü bizi sürgünlərə göndərdi, elə bildi bu millətin nə bilər, daha bir də aydınları yetişməyəcək, nə olacaq, dilini unutacaq, mədəniyyətini, hamısını. Amma maraqlıdır ki, bütün dinləyənlər hamısı da əl çalırdılar, hər iki cümlədən bir, fars dilində tərcümə edirdilər. Arada gördüm, tərcümədə belə biraz yumşaldır mənim sözümü. Dedim, bilirsən, mənim sözümü sən yumşaltma, tərcümə edeyim. Mən universitetdə biraz fars dili keçmişəm. Sağ bir tərcümə lazım deyil. Məlum oldu, oturanların tələbələrdir, 90%-i çoxu Azərbaycan uşaqlardır, bizim türk uşaqlardır. O xatəmi də çıxanda mənə dedi ki, ağa, siz deyirsiniz yazışı, amma siz böyük siyasətçisiniz. Siz bir cümlədə artıq desəniz, buradakılar tökülərdilər küçələrə. Dedim, Xameneyi, mən Bakıda 1,5 milyon adam yığışanda o meydanı idarə eləmişəm. Onda da Rus, erməni doluydu Bakıda, amma bir adamın da burnu qanamadı, narahat olma. Və sonra söhbət açısından ondan çox açıq danışırdım. Dedim, siz Avropada təhsil almış filosofsuz. Siz bilirsiniz ki, bizim İran problemimiz yoxdur. Amma İranın Azərbaycan problemi var. Siz çox narahatsınız ki, Azərbaycan müstəqil oldu, deməli, buradakı Azərbaycanlılar da qalxacaq. Bunun qabağını necə kəsmək olar ki? Bunun qabağını siz heç bir güclə ala bilməzsiniz. Bu millət gec-tez öz haqqın dünya hara gedir? Milli dövlətlər yaranır, 35 milyonun qarşısını kəsmək olmaz, bunu məhv eləmək olmaz. Siz ağıllı adamsınız, bunu bilirsiniz yəqin ki. Dedi ki, bəlbəttə mən başa düşürəm filosof, amma mən bir konsert versəm, mənim İrandan çıxararlar, mən ne edə bilərəm ki? Sonra nəsə çox belə söhbətimiz oldu. Mən dedim ki, bu İranı, əgər İranın bütövlüyünü saxlamaq istəyirsiniz, hərçənd ki, mən indi onu istəmirəm, amma ona dediyim söz isə bizi qorumaq istəyirsiniz, bizdən qorunmayın. Sizin bir yolunuz var. Siz İranda yaşayan millətlərə haqq verin. Qoy Azərbaycanın bəhkəqi olsun, mədəniyyətini inkişaf elətdirsin. Niyə bunu siz Avropada görmüş, Belçikada necə olur, İsveçlədə necə olur? O və şeyi götürün, o nümunəni siz də ona uyğun olaraq. Bəlkə heç onu da xalq istəməyəcək İran bölünsün, deyəcək mən tarixəm bir dövlətəm və s. yaşayıram. Nəsə, belə bir söhbətlərimiz olurdu, söhbətlərimiz olub. İndi vəziyyət belədir ki, İran davamlı olaraq Azərbaycan gücləndikcə onlar narahat olurlar. Oradakı bütün sualların cavabı bizim güclənməyimizdir. Güclənmək və Azərbaycanda bir də demokratik dəyərlərin oturuşması, Azərbaycanda insan haqları, vətəndaşın rahat yaşaması, ədalətin bərqərar olması. Mən yazmışdım bir yazıda, ədalət cazibəsi, vətən cazibəsi. Vətən nə qədər şirin olsa da, orada ədalət olmayanda o vətənin şirinliyi qalmır. Ona görə də deməli, biz gücləndikcə İran narahat olur və 20 ildir, elə biz yaranandan təbii ki, bura çox ciddi şəkildə sərmayə qoyur. Siz bilirsiniz o Xarəzmi bu İrandakıların bir nazirləri vardı, Xarici İşlər Naziri, adını unutdum. Onun adına bir orada nəmsi qurum var, filan var. Onların yaydığı bəyanatda vardı ki, əgər biz Misirə də Azərbaycandakı qədər vəsait sərf eləsəydik, Misirdəki inqilabın nəticələri ayrı cür olardı. Görün, nə qədər bizdə burada onlar pul yatırırlar. Və mən də bu Feruzabadinin çıxışından sonra ona bir məktub, onunla bağlı bir yazı yazmışdım. O da sizi narahat eləyən Azərbaycanda İslamın taleyi deyil. Ay, Azərbaycanda İslam'a cəhətlər var. Xeyr, biz İslam əslində İrandakından daha saf, daha gözəl bir İslam var burada. İslam qatılmalıdır. Amma bu bir vicdan işidir və bizdə deyirlər, laf sovet dövründə əsləşdirmək lazım deyil. Yazmışdım, sizi narahat eləyən odur ki, 20 ildə Azərbaycana qoyduğunuz paralar batır. Pullar batır. Siz istəyirdiniz bu 20 ildə Azərbaycanın bey dəyişəsiniz. Gənclərimiz hamısı olsun İranda sizin istədiyiniz və İran tərəfdarı. Amma bunları Quzey Azərbaycanda nə qədər burada xurafət, nə bilim, o müxtəlif təbliğatlar zad olsa da, cəhalət falan şeylərini yaysalar da, vətən və din söhbəti çıxanda ortaya şübhəsiz birinci vətən sonra dindir. Çünki vətən olmamış din və vətənsiz din nə cür ola bilər? Millətsiz din
ola bilər. Din, Azərbaycan türkləri və dünya türkləri çoxlu dinlərdən keçiblər. Nə bilim, tanrıçılıqdan başlamış, şamanizmdən, xristiyanlıqdan, ondan sonra bütpərəstlikdən filandan hamısını bütün xalqlar keçiblər. Bu dinlər belədir. Dinlər dəyişə bilər o xalq, o vaxt ki, millətlərin əlində kələfçiyə dönür, ayağında çıdara dönür. Dəyişir, olur belə şeylər. Və biz şükür müsəlmanam, İslam dininə biət eləyirəm. Amma buna baxmayaraq, hər şeyə ayıq görmək lazımdır. Və bu şəkildə deyək ki, mən dedim, sizi narahat eləyən odur ki, siz bu qədər pul qoymuşsunuz, amma bu pul Azərbaycanda heç nəyi dəyişmir. Çünki bizim gənclərimiz bu məsələlərə ayıq baxırlar. Amma təbii ki, təsiri də var. Təsiri var. Narkotika, Sərhəd rayonlarında nə qədər cavanlarımız məhv ediblər. Nə qədər mollalar var ki, burada deməli, bir vaxt mən bizim nazirlər haqqında yazırdım, üzü Moskvaya yatırlar. İndi bizim mollalarımız hamısı üzü İrana yatırlar. Çünki onlardan pul alırlar, onların hesabına dolanırlar. Və xəyanətkardırlar, xəyanətkarlıq eləyirlər. Həmin adamlar ki, burada Nardaran kəndində mənim də ölümümə fitva vermişdilər. Və gündəlikdən çıxmayıb hələ onların. Səhər proqramının əsas hədəflərindən biri də mənəm. Fevzi Abadiyə yazmışdı, mən ona yazdım ki, bu belə dövlət olmaz, dövlətilməsiz bir hərbiçi kim bu cür düşünürsünüzsə, vay sizin halınıza. Yəni, bu nə cür deyir? Özdə bir qonşu dövlətin, nə bilim, dövlət başçısına, qonşu dövlətə bu cür hədə gəlmək falan biz nə eləyərik? Bu yaraşmaz sizin kimi bir yüksək mənsəb sahibinə. Neyse, bu şeylər İranda davam eləyir və bunun Azərbaycanda mənə elə gəlir, bu mənim şəxsi fikrimdir və mən dövlətə, dövlət məmurlarına da bu barədə fikirlərimi demişəm. Azərbaycan burada müdafiə mövqeyindən əl çəkməlidir. Azərbaycanın onların olduğu səhər televiziyası var, özdə deyəndə deyirlər, bu dövlətə bağlıdır. Bəli, bizim də dövlətə bağlı olmayan bir televiziyamız olmalıdır. Mənim imkanım olsa bir internet televiziyası ən azı yaradacağım. Deməli, bir televiziyası olmalıdır, bu şeylərə cavab verməlidir. Ola bilməz ki, bir tərəfdən bizim üstümüzə çirkab yağdırsınlar. O gün mən İran səfirliyinin işçiləri bir tədbirdə vardı. Dedim, siz hələ bizim adımızı doğru deyin, sonra mən sizdən danışayım. Siz ya Aran Respublikası deyirsiniz, ya Bakı dövləti deyirsiniz. Sən mənim Azərbaycan adımı deməyi özünə sığışdırmırsan, sonra da gəlib burada diplomatiyadan danışırsan. Bilirsiniz, bu bir uzun mübarizədir, bu mübarizə gedəcək, çünki İranda əslində İslam Cumhuriyyəti, mən bunu bilirsiniz, çoxlarınız oxuyub, İranın dini rəhbəri Xameniyə açıq məktubum vardı. O məktubda yazmışdım ki, İranda İslam deyilən bir şey yoxdur. İranda pars şovinist rejimi var və bütün bir millətlər həbsxanasıdır. Sonra da ki, buna o cavablar gəlmişdi oradan, neçə dənə yerdə cavab yazdılar. Mən o cavablara da bir cavab yazdım. Ondan sonra da bunlar təbii ki, onları çox ciddi şəkildə narahat edir. Hələ mən əvvəl yazıldığı, orada kitablar çıxır Azərbaycandan, gedib orada dostlarımız soruşur ki, bəs filan kəs də var Azərbaycan xalqı. Deyirlər, aman da onun adını çəkməyin, adımız yasaqdır orada. Belə önəmli məsələ deyil. Önəmli olan odur ki, biz bu rejimin mahiyyətini bilə-bilə, Azərbaycan dövləti bilə-bilə ki, istənilən vaxtda İran İslam Cumhuriyyəti onun boynunu vurmağa hazırdır. Ona deməli, o rusların elədiyi 20 yanvardan daha ağır deməli, fəlakətlərə onu mühtəla eləməyə hazırdır. Belə olan halda siyasətimizə də buna uyğun qurmalıyıq. Və bu istəyir təbliğat mexanizmləri, istəyir oturaq şeyləri illər uzunu danışırlar. Hələn Xəzər məsələsində bir anlayış ortada bir şey əmələ gəlməyib. Və o Xərrazi deyirdim. Xərrazi açıq aşkar yazmışdı bir dəfə ki, ermənilər bizim qan qohumlarımızdır. Qan qohumları, sən bir yandan Şiyə qardaşlığından danışırsan, bir yandan qan qohumluğundan danışırsan. Və onda gəl ayrı deyilir, görək sən kimin dostusan və kimin yanındasan. Bu çox ciddi məsələdir və biz bu barədə şübhəsiz iş görməliyik, müəyyən işlər görülməlidir. Amma bunlar elə olmalıdır ki, mənim düşüncəmə görə günə ilə bizim əlaqələrimizi üzməsin. Cəmaat gedib gəlir, buradan əlaqələr var, ticarət var, xəstə olan gedir, oradan gəlirlər, tələbələr gəlib oxuyurlar. Bunlar əgər şey olsa, yəni bu əlaqələr kəsilsə çox ağır bir zərbə olar. Və indi İran eyni zamanda həm də narahatdır ki, qarşıdakı aylarda onları nə gözləyir, nələr gözləyir.
Mən onlara çıxdı, biz istəmir İranı hərbi yoluna vursunlar, vurulanda o bizim əziyyət çəkən yenə bizim qardaşlarımız olacaq. Və Avropanın bu hərbi silahla bizim ölkələrə, müsəlman ölkələrinə deməli, normal bir demokratiya gətirmək vədlərinə də mən inanmıram. Bunu gördük Əfqanistanda. Amma sadəcə olaraq bu böyürdə əgər o bir atom silahı istehsal edirsə, onun ilk hədəfi elə lazım olsa azərbaycanlılar olacaq. Bunu da nəzərə almalıyıq. Mən insan çox danışdım. Amma sonda mənə deyirlər əsərlər haqqında mən çox belə deyim də Azərbaycanda ən çox yazan yazıçılardan, şairlərdən biriyəm. Mənim indi bilgisayarım var qabağımda və 15 cild kitabım hazırdır, çapını gözləyir. Amma deyirəm mən sağlığımda nə cild, məndən sonra çap eləyərlər, təzə kitabları çap elətdirməliyəm. Son illərdə mənim baxıyla həmin o meydan hadisələrindən bağlı Xəta Yurdu adlı bir romanım çıxıb. Sonra Atamın Ruhu bir povestlər kitabı çıxıb, orada da çox elə tarix bugün var. Bir qan, bir göy tanrı romanım çıxıb ki, orada Ərdəbilin o sehirli savalanda bir yağmur daşı olubmuş. O çox maraqlı bir mifik bir şeydir. Göy tanrı Oğuzların tarixindəndir. Türkiyədə 3 dəfə nəşr eləyiblər və İranda da onu bir dəfə dostlarımız gizli nəşr eləyiblər. Amma heç gördüm deyən olmayıb. Mənə deyirlər, nəşr eləmişik, amma dükanda, bazarda gördüm deyən olmayıb. Sonra öbür kitabını birisi fars dilinə çevirmişdilər, orada nəşrini qadağan elədilər, olmadı. Sonra Cavad xan ki, Ruslarla Gəncə xanı, o vaxt Azərbaycan 20 xanlığa bölünmüşdü. Cavad xan ki, ilk dəfə olaraq Qafqazda Rusların qabağına çıxdı. Təəssüf, onda xanlar da paramparça iddialı idilər. O deyirdi, gəlin mənim, indiki bizim siyasi partiyalar kimi. O deyirdi, gəlin mənim başımda, ətrafında birləşim, bu deyirdi mənim ətrafında. Cavad xan tək qaldı, amma tək də olsa Sisyanova Rus ordusuna qarşı, Nizami Rus ordusu ki, 5-6 il ondan sonra getdi Parisə çıxdı. Həmin orduya qarşı vuruşdu və özü də oğlanları da Gəncə qapılarının ağzında şəhid oldular, amma Gəncənin açarlarını vermədi. Gəncə özü öldü, amma ölümü ilə qələbə çaldı. Bugünkü 20 yanvarın bir örneği 1804-cü ildə Gəncədə olmuşdu. Onunla bağlı Ölüm Zirvəsi adlı bir roman yazmışam. Onu filmə də çəkmişik, tarixi bir filmdir. Polşada, Macaristanda göstərdik, Moskviya hətta aparıb göstərdik. Ondan sonra burada bizim bəzi prezident aparatından hətta narahat olanlar oldu. Burada Ruslar çox ölür. Mən ölüm dedim ki, bu tarixdir. Mən sənin üçün zada burada, sən köhnə mərkəz komitə deyilsən, oranın nə bilim şöbə müdürü deyilsən, Rusları müdafiə eləsən. Mən tarixi film çəkirəm. Necə var, o cür çəkirəm. Nəysə, deməli, ondan sonra çox ciddi bir başqa bir ciddi romanım son yazdığım bir nisbətən kiçik bir romanım da var, bu da maraqlı, adı Tsunami'dir. Tsunami Yaponiyaya gələn tsunamidir. Mən amma insanın üstünə gələn, mənəviyyatımıza gələn, millətlərin içini məhv eləyən, insanlığı aradan götürən bir tsunami yazmışam. Onun qarşısında bir bir sevgidir, fantastik yerlə bağlı. Və bir də kosmosdan üstümüzə gələn tsunami. Bu yarı geçsək, yarı fantastik bir əsərdir. Çünki insanlığı orada böyük fəlakətə qarşısındadır. Amma o fəlakətlə kənardan qorxmaq lazım deyil. Biz üçün də qiyamətdən qorxmalıyıq. Təxminən belə bir romdur. Başqa deyirlər də ki, dayı o şey qamlısılır. Əbi yazıcıları elə bir şey desər və bütün o həyə qorxu filanla hamısının qarşılığı və onu o deyərə mənim çox rahat hiss edirəm. Başlayın, çox belə yaradıcılıqla bağlı belə şeylər çox uzatdım söhbəti, amma siz sual vermişdiniz. Ona görə məcburdum cavab verim. Həm də xəbəriniz olsun, bir-birimizi tanımalıyıq. Elə oxumaqdan danışırıqsa, ədəbiyyatdan danışırıqsa, dünya özümüzü tanıtmaqdan danışırıqsa, bunları da danışmalıyıq. Çünki ömür hazırlığında onlara cehil verilir. Üstündən 25 il xaricdə də təşkilatlar var. İndiyə mən özüm ingilisində cümlətdirdim, burada apirdim. O bir təvlar.
Bir de arkadaşım, demin imanlı adamlardan, herhalde dedi ki, bir tanış adamlar bana gelmeni, yazarı kitapları yanır, gelmiş kitap terli. Zine ki, nasıl adamlar çevirinler, çapılsın, hakikaten o ölçü çapta yok. Ama diye ki, kısır belettir dedi, ev de onun sırasında da yakışı da olsun ama bizim hakkında var ve bizim dertlerimiz de var bu çatırmazdı. Ve dertlerimiz de tehcik ocağın soygurumundan ibaret değil. Belədir, Azərbaycanın qaldı süsləri olan problemlərimiz biz burada intafiyat dedi, ən jirədim, əsnət qaldı devlət edən yaxşı. Öbürüz bu, Azərbaycan, yəni bu əsr gəlmişdə, burada da iki dəfə dövlətçilik üçün qanar atmışıq, qatmışıq, bir il yaşayır ki, yandas və onu aradan götürürlər. İndi şükür, torpağımız indi Qarabağ işğal olunsa da, onun üstündə çox çətin bir mübarizə gedir. Çünkü bilirsiniz, Rusya'nın tarafında, Amerika'nın tarafında, Fransa'nın tarafında. Böyle bir vəziyyətde böyle bir diplomatik yolu danışıq yönden istedik mesele həll olunsun. Çünkü müharibənin de öz çektikleri, hem elə bu bölmədə de o tarafa çıkmayın. Bu vəziyyətden milyon çıkıyor. Bu vəziyyət, o en güzel bağız milyonu ya da orpar edilmişik. O bir ordalı dişliydi ve Azərbaycan indikindən 10 kat yaxşı olacaktı elbette vəziyyəti. Böyle bir şəraitdə Azərbaycan herhalde 20 ildi. Öz müstəqilliyini 21-ci ilə keçib, öz müstəqilliyini qoruyub saxlayıb. Və şübhəsiz burada bir şeylərə düzümlü vasit göstərməyə məcburam şəxsən. Bir çox şeydən razıyam. Razıyam, Aboliyev, ondan sonra bir də bu məndələrin hər şəhəri qoyub kəsəmaları var. Ondan sonra bir mələrə bir mələ var deməsin. O da bir çox şey partını bulacağım və mələrə çoxun bir mələ deyirəm. Deyirəm, sürətlərəm, mələrə xaricdə axıram. Xaricdə yəni bizim onun üstə sevənlər də var, sevməyənlər də. İçəridə biz yol gedirik və inşallah bu yol daha 2 ildə ya 20 ildə bitməz, əbədi olar, uzun ömürlü olar və bilirsiniz ki, Avropa indiki duruma 200 ildən çatıb. Biz demək qəbul eləyin, bir ildə olmur. Millətin mentaliteti bu, deyə deməli. Amma rüşvətdən eləyir, şimdi bu rüşvəti deyir, sən vermir, o məsələ kim olacaq, ne olacaq? Və başqa məsələlər, hamı deyəcəyiz olar, o gəlib çatda biliyorsunuz. Bu bizim dövlətin, özünün günahları ilə yanaşı, həm də vətəndaşlarımızın bu məsələlərdə tam hələ o yetkin olmamaları, yetkin və səhv tələbkar münasibətinin olmaması da bir çox şeylərə təsir göstərir. Amma buna baxmayaraq Azərbaycan yəni inkişaf edir, biz bu şeyin kəmiyyəti keyfdə çevirə qanunu var, nə təbiyyətə. Kəmiyyət təbiyyətdən keyfdə çevirir. Nə qədər imkan atır, bu qədər o keyfdə şirin vəndaşı, insanın düşüncəsi, bu qədər bu da Azərbaycandan minlərlə yəni xaricdə olur. Sizlər ulaqlarınızı buyurur da geçir, yer nəsil gəlir, yer yaşı olacaq. Ona görə biz mənəzən ikamətçiliyi Leydanda 88-ci il 90-dan da bu qədər əsat danışıldığında falan. Deyirəm, valla vaxt buraya qarşı mən səhə danışıq. Alın gözümüzə qarşı bu cür səhə danışıq olmur. Ona görə ki, yaxt edir, təkin edir. Ona ki, bu yol ki var, bu yol keməli yolu, ne deyirlər, təcib yoldu və bu hakimiyyətə istəyirməz bir gelir, ofisi gələcək, dərd hakimiyyətlərdir deyil. Dərd odur ki, biz bu sistemi bütövlüyünlə, qanunlarıyla bir yerdə sistemi elə qurmasın. Ümumi mənafiyyənə xidmət eləsin. Yəni, bu barədə mənim fikirlərim bu qədər. Bir daha deyirəm, mətbuatı izləsəniz ya Milli Məclisin toplantılarını, mən bu barədə daha çox danışıram. Həzim qurultaya gələn gördüm, bayaq işarə durdum, sökülü bağlı, ümumiyyət dünyaların aleyhini deyil. Şəhətdən bu işin öz müalifətəm. Mən 40 yazı və 40 da yaza özümə müalifətçiliyirəm ki, daha yaxşı deməsin. Bir vəzimiz hər halda Azərbaycan bu şükür, Uzayək Bayan edən ilə böyük yenikəliyəşiləcək. Bu da deməli, əminətdə, ümumiyyət bizləyimizə münasibə şübhəşilməli, alımızdan rolu artıq haqqıcı tələb olmalı və bu məsələdə mən rəsmi mövqədən əlavə qeyri-rəsmi, yəni dilə gələn mövqələrdən əlavə, dilə gəlməyən mövqələr də var. Çoxlar bəzi şeyləri bilir, amma ona görə də çox umutsuz deyiləm, hər şeyin də yaxşı olacağına inanıram. Bir daha təşəkkür eləyirəm və sual olsa yenə cavab verməyə hazırım. Sizə çox sevinirəm ki, bir çox məsələlərə kökündən yanaşır və təbii ki, din barədə indi mən çox danışmaq mənə düşmür, mən bu arada danışa bilmərəm, amma dünya elə bir yerə gəlib ki, artıq dinlər arasında da bir savaş gedir və biz dinimizə sahib çıxmasaq, şübhəsiz dini
aşağı səviyyəli adamların ixtiyarına versək, onlar savadsız və dindən başa çıxmayan, dinin mənəvi əhəmiyyətini başa düşməyənlər, onda əlbəttə din getdikcə gözdən düşər və cəmiyyət onda cəmiyyəti birləşdirən bir böyük güc əlimizdən çıxar. Çünki bugün din də milləti birləşdirən bir vasitədir. Dinlə dövlət qılıncla qın kimidir. Gərək qın qılıncı qorusun, amma eyni zamanda qılınc da qınını kəsməsin. Yəni, bunlar bir-birinin içinə o qədər də qarışmasın. Onda əlbəttə din də güclü olar, dövlət də güclü olar. Mən bu barədə çox geniş danışmaq istəmirəm. Amma şübhəsiz hətta bizim bəyənmədiyimiz, daha doğrusu bir haqqında çoxlu söhbətlər gedən bir böyük din xadiminin mən Amerikadan çıxışına, İslam din xadiminin Amerikadan çıxışına baxdım. O da deyir ki, Qurana yenidən baxmaq, yəni Quranın mahiyyətini ortaya qoymaq lazımdır. Yenidən deyiləndə mahiyyəti ortaya çıxsa, əlbəttə onda bir çox həqiqətlər daha aydın görünər. Və onu o ayrı-ayrı adamların, ayrı-ayrı dəstələrin, siyasi qüvvələrin onda alətinə çevirməz. Qaldı burada suallar. Mən çalışım bu suallara qısaca cavab verim. Birinci nazim, benim o komitəyə sədr getmə məsələm yoxdur. Belə bir söhbət yoxdur və prezident də mənə belə bir təklif eləməyib. Mən Milli Məclisin deputatıyam, nazir getmək fikrim də yoxdur. Mən özüm mətbuat və informasiya naziri olmuşam vaxtıcən və o nazir olanda Azərbaycan əlifba islahatına keçib, ondan sonra qəzetlərə icazə verilmirdi, yüzlərlə qəzet və televiziya ondan informasiya getdi. Mənim vaxtımda yaranıb, tam bir sərbəstlik və əsl o demokratik dəyərlərə söykənən bir xəttinə inkişaf eləyib mətbuatımız. Bu 5 il əlifba islahatı da onda keçirilib, əgər biraz başqa cür başqa adamlar olsa, yəqin ki, bunu eləmək də mümkün olmayacaqdı. Deyatlarında daha çox komitə ilə mənim aramda problem yaratmağa çalışırlar. Komitənin işi ilə bağlı əlbəttə mənim də öz fikirlərim var, o fikirlərimin bəzilərini mən elə qurultayda da dedim və elə o vaxtdan da bizim aramızda müəyyən fikir ayrılıqları yaranıb. Mən orada çıxış eləyəndə də televiziyalarda da çıxartdılar ortadan. O komitənin mənə münasibətinin bir göstəricisidir. Yaxud deyək ki, bizə alternativ kimi baxmaq ya ehtiyac olmadan komitənin, deyək ki, Avropa Kongresi, Skandinava Kongresi falan belə şeylər yaratmaqlar, hamısı yaratmaq işləri falan. Bunlar təəssüf ki, belə deyək, xeyirdən çox ziyan vurur. Mən 90-cı illərin əvvəllərində bunu demişəm. Təbii şəkildə yaranan diaspor təşkilatları bugün komitənin yaratdığı və öz adamlarına tapşırdığı dərnəklərdən daha yaxşı fəaliyyət göstərir. Bugün təəssüf ki, diaspora fəaliyyətini bir sıra adamların pul qazanmaq yoluna çeviriblər. O komitəyə kifayət qədər pul ayrılır. Azərbaycan prezidenti bu cəhətdə mən bilirəm ki, o komitənin işinin yaxşılaşdırılmasına hər cür yardım eləməyə hazırdır dəfələrlə. Amma o necə sərf olunur və deyək ki, bunun səmərəsi, xeyri nə dərəcədir, mən bunu deyə bilmərəm. Çünki mənə elə gəlir ki, diaspora komitəsinə ayrılan pullar, deyək ki, dərnəklər yaratmağa, çoxlu bir-birinin yanında xırda-xırda birliklər yaratmağa yox. Məhz bu deyilən şeylər Azərbaycanın təbliğatına, kitab nəşrinə, ondan sonra mədəni birliklərin, yəni dərnəklərin birliyi birləşməsinə, ondan sonra yaxınlaşmasına kömək eləməlidir. Alternativlərin yaranmasına yox. O da təbii şəkildə olmalıdır. Hörmət, o illər uzun ölkələrdə hörmət adamlar özləri gəlməlidir dərnəyin başına, cəmaat onu seçməlidir. Yoxsa Bakıdan gedib mən tanıdığım bir adamı seçim, bununla da iş bitir, bu belə şeylər olmaz. Diaspora komitəsi bizdə cavandır, təbii ki, bir sıra çətinliklər də o təcrübəsizlikdən gəlir. Təşkilatın özünün hələ Azərbaycanda böyük ənənəsi yoxdur və çox təəssüf ki, bizim xaricdə diasporamız da çox pərakəndədir. Bir hissəsi hakimiyyətə yaxındır, bir hissəsi tam müxalifdir. Ondan sonra o bir-birinin sözünün mövqeyini qəbul eləmirlər. Bu da şübhəsiz ki, diaspora komitəsinin işinə təsir göstərir.
Orada ama her halde görülen işler de var, bunu inkar eləmək olmaz. En azı son illerde o keçirilen qurultaylar, Türkiye, Azerbaycan ve diaspor təşkilatlarının bircə qurultayları, Azerbaycanlıların qurultayları vs. Bunlar da yani etiraf olunmalıdır bu işlerde. Mən onun tərəfdarıyam ki, yaxşıya yaxşı, pisə də pis deməyə öyrənək. Sonra Qərbdə Azerbaycana karşı deyilsiniz çok ciddi əks təbliğat var. Bu əlbəttə əgər bu təbliğat deyək ki, Azərbaycanı sevərəkdən, Azərbaycanı istəyərəkdən, Azərbaycanın inkişafını istəyən adamlar tərəfindən aparılsa, onda məni ciddi şəkildə narahat edir. Yəni biz içimizdə onsuz da olan qüsurları görürük, seçki ilə bağlı, ondan demokratiya, söz azadlığı, jurnalistlerin taleyi ilə bağlı bir sıra problemler var ki, öz içimizdə daimi onu müzakirə edirik. Və o qərbdə gedən təbliğatların bir hissəsi əgər bunu yaxşılaşdırmaq istiqamətində olsa, mən ona sevinərəm. Amma çəhər təəssüf ki, bir hissəsi ümumiyyətlə qəsdli aparılan təbliğatdır. Bu qəsdin bir neçə sferası var. Birinci odur ki, ümumiyyətlə belə bir təsəvvür yaratmağa çalışırlar ki, İslam dünyasında, müsəlman dünyasında normal, demokratik respublika ola bilməz. Halbuki Azərbaycan İslam dünyasında 1-18-ci ildə özü çox dəyərli bir demokratik respublika qurulmuşdu və orada bəzi demokratik dəyərlər Avropanın indiki vəziyyətindən də irəli idi. 2000 Palyaq vardı Azərbaycan Bakırda, onun da nümayəndəsi vardı deyək ki, parlamentdə. Yəni, hər kəsin hüququ qorunurdu. Sonra yaxud bu belə deyək ki, bu hətta Türkiyənin üstündə gedən, Türkiyənin ətrafında gedən oyunlar, hadisələr, Avropa Birliyinin təzyiqi, bugün Fransada gedən hadisə, Fransada gedən hadisə bir ölkə üz qarasıdır. Yəni Fransa ki, demokratiyanın güya beşiyidir. Bugün bir adam bir vətəndaş qalxıb deyir ki, Türkiyədə soyqırım olmayıb. Çünki buna heç bir əsas yoxdur bunu təsdiqləməyə. Bunu sən tutub həbs edəcəksən, bu gülməli bir şeydir. Stockholm, Strasbourg, Avropa Parlamenti yerləşən bir ölkədir. Azərbaycan millətvəkilləri sabah orada deyəcəklər ki, olmayıb belə bir soru qurum. Nə eləyəcək, o millətvəkillərini həbs edəcək. Yəni, İsveçrədə də qəbul olmuşdu bu. Bu bir dövlətə yaraşmayan bir şeydir və bunu eləyən bir dövlətin sabah demokratiyadan danışmağa və Azərbaycandan demokratiya tələb eləməyə haqqı yoxdur. Azərbaycanda kim nə istəyir, fikrini deyir. 200 dini azlıqlarında 200 nəfər katolik var, onların da camisi var, zatları, kilsələri var. Ondan sonra Azərbaycanda qəzetlər çıxır, müxtəlif qəzetlər azlıqlarında və kim nə istəyir, öz sözünü yazır. Ona belə qalanda biz kim kimi tənqid eləməlidir? Yəni, təəssüf ki, Türkiyəni də zorla deyək ki, İran İslam Cumhuriyyətinin yoluna itələmək, deməli, bir İslamın bir xurafət dövlətinə çevirmək meyli. Azərbaycanda da süni surətdə güya Azərbaycanda İslamçılıq belə təhlükə çevrilir bu cür təbliğatlar. Sonra Azərbaycan burada Ermənistanla müqayisədə, Ermənistan deyək ki, parlamentində girib adamları öldürürlər, Avropanın bir kəlmə səsi çıxmır. Amma Azərbaycanda seçki ilə bağlı bir şey olan kimi bütün Avropanın bu cür təbliğat aparması, bütün bunları fikirləşəndə əlbəttə adamın içində bir təəssüf keçdik, baş qaldırır. Deyirsə ki, niyə ikili siyasət olmalıdır? Niyə gözümüzün qabağında işğalçı Ermənistanı işğalçı demir? Amma məni itham eləyir. Niyə 1 milyon mənim qaçqınım var? 1 milyon qaçqın 70-80 rayona dağılıb. Onların arasında seçki aparmaq mümkün deyil. Nə cür normal seçki aparmaq olar? O rayon cəmatı bu cür pərakəndə ola. Bunları bu şəkildə, bu dərdləri, bu şeylər deməyib, deyək ki, birdən-birə Azərbaycandan Avropa səviyyəsində seçki tələb olunanda, əlbəttə bu ikili standart, bu qərəzli münasibət ağır gəlir adama və bu bizim əl qolumuzu bağlayır. Amma özümüz yanaşında şübhəsiz Azərbaycanda sonuncu seçkilərdə seçki saxtakarlıqları da var idi. Ondan sonra Azərbaycanda dediyim kimi korrupsiya da var, rüşvətxorluq da var. Amma eyni zamanda bu deyək ki, bunun buna bənzər hadisələr, yəni bundan bəlkə
daha arttı, daha eski herhalde müeyyen Avrupa ülkelerinde de var ve teessüf ki o bizi tenkit edilen ülkelerin özünü de bu meselelerin bu cür gelişmesinde, Azerbaycan'ın o bu şekilde olmağında müeyyen təksirleri var. Eğer müharibə vaxtında həll olunsaydı, Azerbaycan bütün bedeniyle, bütün ruhuyla ortada olardı. Bizim torpağımızın yarısı, dövlət olarak yarımız iflic, o bir tarafımız güzel bir demokratik oyunu oynayabilmirik təessüf ki. Bu şeyler var. Azerbaycan'da bu demeli ümumiyyətlə demokratik meseleleri yine deyirəm biraz vaxt istəyir. Bizdə necədir? Yani hakimiyyət bir mənalı şəkildə Azerbaycan demokratik qüvvələrini qəbul eləmir. Ondan sonra söz azadlığı, qəzetlərin tənqidi ilə hesablaşmaq istəmir. Eyni zamanda müxalifət qüvvələri də Azərbaycandakı hakimiyyətin gördüyü bütün işlərin yaxşısını, pisini bir mənalı şəkildə qəbul eləmir. Bəla burasındadır. Yəni bu ziddiyyət son dərəcə gərginləşib və o xarici ötürülən informasiyaların bəziləri də sadəcə olaraq narazı qüvvələrin, özü şahid olub görənlər də var, amma bir hissəsi də deyək ki, o narazı qüvvələrin dediydi. Mən Azərbaycan iqtidarının deməli siyasətini bir sıra sahələrdə bəyənməyə, eyni zamanda ötürülən məlumatların da obyektivliyinə o qədər inanmıram, çünki o vəziyyət Azərbaycanda bir neçə hakimiyyət dəyişikliyində görmüşük. O səhvlər bu hakimiyyətlərin demək olar ki, hamısında olub. Və mən bir kənar gözlə baxanda fikirləşirəm ki, bizim aramızda doğrudan bir milli birlik olmadan, həmrəylik olmadan, bir-birimizin nöqsanlarımızı deyə-deyə və bunları bir yerdə islah eləmək yolunu tutmadan təəssüf ki, hakimiyyətlər dəyişilsə də yenə də biz bu bataqlıqlardan çıxa bilməliyik. Mənim düşüncəm budur, ona görə də o xarici qəzetlərin təsiri altında olan, yaxud Rusiyanın, İranın təsiri altında olan, yaxud hansısa qüvvələrin deyək ki, təzdiqlə, yalancı informasiyalardan ötürdüyü şeyləri qəbul eləmirəm. Mən öz gördüyümü deyirəm, öz gördüyümlə, öz gözümlə, bəli, Azərbaycanda problemlər var və biz bu problemləri özümüz həll eləməliyik. Sonra Cüneyli gənclərlə bağlı danışdınız. O mənim də dərdim. Bir neçə ildir deyirəm ki, bizim qanunumuzda var. Kənada yaşayan soydaşlarımızdan, indi Güney xaric deyil, amma Kənada, Azərbaycanda Kənada yaşayan soydaşlarımızla bağlı qanunumuz var. Orada var ki, gənclərə, xaricdə yaşayanlara güzəşli şərait yaradılmalıdır Azərbaycanda. Amma təəssüf ki, Azərbaycanda bir nəfər Güneyli uşaq hələ indiyə qədər dövlət hesabına pulsuz oxumur. Gələnlər hamısı öz pulunu verirlər. Və təəssüf ki, bununla möhtəkirlik üçün istifadə edən adamlar da var. Və təəssüf ki, bu adamların bəziləri ilə Güneydən gələnlərdir. Biz sonra məlum olduq ki, Güneydən gələn bir iki adam deyək ki, gedir universitetlərlə danışır, universitet 1500 manat məsələn pul istəyir, bu gəlib deyir ki, 3000 verəcəksən və s. və s. Buna bənzər çoxlu faktlar vardı. Tələbələrin vəziyyəti bu mənada, yəni şübhəsiz hətta kənar ölkələrdə belə, nə Türkiyədə, nə bizim Azərbaycanda Güney Azərbaycanın gələcəyi ilə bağlı aydın strateji bir mövqe xətt yoxdur, xüsusən təhsil məsələsində. Ki, biz oraya üçün və bu olmadıqca, onlar üçün güzəşli şərtlər yaratmadıqca işin yaxşılığa doğru dəyişilməsini düşünmək olmur. Mən vaxtikən ucuz olanda hər şey və mən də o vaxt nazir işləyirdim ya qəzetdə işləyirdim, təhsil haqqı son dərəcə az idi. Hadisə bir 40-50 güneyli gəncin oxumağına şəxsən özüm kömək eləmişim. Amma indi bu çətindir. Düzdür, yüzlərlə uşaqlar var, burada gəlirlər, oxuyurlar. Çox çətin şəraitdə oxuyurlar. Yataqxana məsələsi var, evlərin qiyməti artır, Bakı bahalı bir şəhərdir. Ondan sonra rüşvət, girəndə rüşvət, yəni heç olmasa təhsil haqqını verən normal əlavə pul istəmir. Bu o rüşvət, oxuyanda imtihanları verəndə rüşvət və bu uşaqların böyük bir hissəsini Azərbaycandan incidir. Bu xəyanətkarlıqdır və Azərbaycana qarşı çox böyük bir düşmənçilikdir. Əslində, içimizdə bu düşmənçiliyə kimlər rəvac verir? Mən bunu müəyyən hissəsini bilirəm, müəyyən hissəsini bilmirəm, amma hər halda buna qarşı biz mübarizə aparırıq. Mənim nazirlə, gecə-gündüz bu məsələ ilə bağlı dialoqumuz var. Çalışırıq ki, indi hər halda mən prezidentə də bir məktub yazacağım bununla bağlı ki,
bu tələbələr haqqında düşünək. İldə müəyyən sabahları deyək ki, İranda dəyişiklik oldu və ana dilli məktəblər açıldı. O məktəblərdə kimlər dərs deyəcək? Bunu niyə düşünmürük? Ya musiqi, mədəniyyət ocaqları falan bunları düşünürük. Afrikanın ortasından, nə bilim, dünyanın Azərbaycanı, hətta Sovet dövründə gəlib burada pulsuz oxuyanlar vardı, qara dərlilər falan. Amma buradan bura biz öz vətəndaşımızı, öz qardaşımızı Azərbaycanda oxuda bilmiriksə, bu bizim dövlətimizə deməli baş uzarlığı gətirmir və bu məsələ hökmən həll olunmalıdır. O da yenə deyirəm, Cüney ilə bağlı deməli bizim aydın siyasətimiz olmalıdır, xüsusən təhsil siyasətidir. Buradan aparıb, pulsuz, parasız, nə bilim, dini məktəblərdə, müxtəlif dini məktəblərdə oxudurlar, öz misyonerlərini yetişdirib göndərirlər bura. Biz misyoner yetişdirmirik. Təəssüf ki, bugün hətta Ermənistanda da gedib Azərbaycanlılar daha rahat şəraitdə oxuyurlar, bəzən biz bunu burada eləyə bilmirik. Amma mənim imkanım daxilində, mən onlarla görüşürəm tez-tez, bu yaxında Dünya Azərbaycanlılarının həmrəyli günündə biz bir aradaydıq, bir 30-dan çox Cüneyli tələbəni dəvət eləmişdik, bir axşam bərabər olduq, onları da dinlədik, yəni musiqi, ondan sonra söz, hər şey bir yerdə idi. Son dərəcə istedadlı, son dərəcə gözəl uşaqlar gəlirlər. Son dərəcə, yəni onlar doğrudan da ürəyi vətən eşqi ilə döyünən, böyük axır dözür, amma bəzilərində səbri çatmır. Buradan Avropada da bilirsiniz, bu Birləşmiş Millətlər Təşkilatının Azərbaycan şöbəsinə də mən getmişəm. Burada da bizimkilərin xaricə getməsində başqa bir əngəllər var. Yəni bütün beynəlxalq təşkilatlar da nədənsə Azərbaycanlılara qarşı belə bir biganə münasibət var. Onun da mübarizəsini aparmaq lazımdır. Burada da, xaricdə də mən mümkün qədər indi görüşlərimdə həmişə o məsələləri deyirəm. Sonra Bərahənin bəyi biz Rıza Bərahənini Bakıya Azərbaycana dəvət eləmişdik. Mən dəvət eləmişdim və bir həftə burada qaldı. Çox gözəl görüşlər keçirdi. Burada da açıq yazdı ki, mən bir il türkçə oxumuşam, sonra farsça oxumuşam, farsça yazmağa məcbur olmuşam, amma mən Təbrizliyəm və Azərbaycan yazısıyam. Və bu əlbəttə farslar arasında müəyyən narazılıq yaratdı, amma Rıza Bərahəni vicdanlı adamdır, bunun hamısını dedi. O əsərindən də mənim xəbərim var. Mənə elə gəlir ki, onu bu yaxınlarda biz tərcümə elətdirib nəşr eləyəcəyik. Ən azı bizim yaxın dostlarımız var. Bu məsələni mən xahiş edəcəm. Çünki o əsər haqqında mənə də danışmışdı. Çox dəyərli bir əsərdir. Biz dünyanın müxtəlif adamlı klassikləri tərcümə eləyirik. Amma öz böyük yazımızı hökmən tərcümə eləməliyik. Güney Azərbaycanda bugün Bakıya gələnlərin də içində, orada qalanların da içində çox böyük bir potensial güc var. Çox istedadlı uşaqlar var. Həm ədəbiyyat sahəsində, şeir sahəsində, nəsr sahəsində və inanıram bizim jurnallar, dərgilər burada ayırmadan o tayın bu tayın yazılarını bir yerdə verirlər və mən oxuyanda fərq görmürəm, fərq görsəm də Cüneyin xeyrinə görürəm. Görürəm ki, yazı tərzi buradakından daha müasir, daha çağdaş və elə millətin dərdinə yaxınlıq baxımından da. Ona görə də orada böyük bir ədəbiyyat yetişir. Bu ədəbiyyat baxmayaraq qadağalar var, kitab nəşirləmək çətindir, amma hər halda o ədəbiyyat ildən ilə xalqın arasında daha geniş yayılır və o da təsirsiz qalmayacaq. Mənim demək istədiyim bu qədərdir. Əgər sonra bir də vaxt almamaq üçün mən sizə bayaq yazılardan soruşdular. Amma günü ilə bağlı bir dənə də yazı oxumaq istəyirəm. Bu gecə gec də olsa, vaxtı nəzərə almayın, onsuz da biz gecələr işləyirik. Yenə bir məmləkətin hərşə dirəni baxı. Yerdən əli üzülüb, göydən gəlmir pənahı. Farsın işğalıdır bu. Mollanın nə günahı? Din adına ihticalın söz deyil. Təbriz buna inanmaz. İnansa Təbriz deyil.
Daşlarda tarix gəzir, kimindir daş bilinməz. Əxlaqı daş dövründə, bacı qardaş bilinməz. Anasına göz dikər, yenə oğraş bilinməz. Ey bunu tarix sayan, əyyam kəmbis deyil, Təbriz sənə inanmaz, inansa Təbriz deyil. Çünki birisi də Farslar kəmbis dövründə ana, bacı, qardaş, nəm, hamısı bir-birindən evlənə bilərdilər. Bu yurt türkün torpağı izləri itmir hələ, əkdiyin şər toxumu göyərib bitmir hələ, fikrin sasanilikdən bəriyə ötmür hələ, anlamırsa millətlər önündə kəniz deyil, Təbriz sənə inanmaz, inansa Təbriz deyil. Nə Şirazda gözüm var, nə də İsfahanında, baxmayaraq onlar da can alıbdır qanımdan, təxti cəmşidin ki var, əl çək bağbostanımdan, mənimki Ərdəbildir, marağadır, Təbrizin gözü toxdur, tox az olsa Təbriz deyil. Özünə paytaxt edib sahibləndin Tehrana, farsabadlar əkirsən Qaradağa, Muğana, Zəncanın, Həmədanın nə dəxri Farsistana, Şüşrət Mazandarana, Xorasan da az deyil, Təbriz qəzvindən dönməz, dönsə heç Təbriz deyil. Adını dəyişdirdin dağın, daşın, çöllərin, öz ismi ilə tarixə şöhrət olan əllərin, arxasını itirdim, ona görə oxuya bilmədim, mən bağışlayım. Çox təəssüf. Tapsam sonra oxuyaram. Çox sağ olun, mən bundan sözümü qutardım. Mən bir daha bütün çıxış eləyənlərə təşəkkürümü bildirirəm. Güntar və ya da digər dostlarımıza da. Əlbəttə, bu din məsələsi 14 əsrdir və bəlkə də neçə min ildir dünya müzakirə edir. Hələ bir yana çıxa bilməyiblər. Ümumiyyətlə, bu din nədir? Kökü bu dinlərin haradan gəlir? Bir yerə bağlıdır. Bağlı deyil. Yoxsa doğrudan bu dünyəvi kitablardır, yoxsa yerdə hansısa qruplar tərəfindən hazırlanır. Buna görə bu mövzuya girmək istəməzdim bugün. Buna ayrıca əgər ehtiyac olsa, məncə ayrıca bir də müzakirə edə bilərsiniz. Sonra və bəlkə bir başqa bir ya bir neçə toplantıda da biz Güney məsələsi ilə bağlı xüsusən bu Cənubi Azərbaycanın Güneydən olan qardaşlarımız terminləri, yəni anlayışları dəqiqləşdirməlidir. Birimiz Güney Azərbaycanı deyirik, birimiz Cənubi Azərbaycanı deyirik, birimiz İran türkləri deyirik, birimiz Azəri deyirik, birimiz Azərbaycanlı deyirik. Uzun müddət gedir bu məsələlər. Güney deyəndə Quzey Azərbaycanın, məsələn, Cənub sərhəd yanı bölgələri də nəzərdə tutulur. Bilmək olmur, bu Azərbaycanın güneyidir, yoxsa İranda yerləşən, indi İran adlı dövlətin ərazisində yerləşən Azərbaycandır. Bəlkə elə bu İran sözü, İran Azərbaycan deyəndə dünya bu Azərbaycanın İranda yerləşdiyini bilmək baxımından bu daha doğrudur. Belə şeylər var, dünyada təcrübədə də var. Yəni, bu mübahisəli məsələdir, ayrı bir söhbətin mövzudur, amma məncə bu məsələlər dəqiqləşməlidir. Bizim, yəni, hərəmiz bir söz deyəndə sayımızla bağlı, başqa şeylərlə bağlı biraz daha konkretləşdirməliyik gələcəkdə bu söhbətlərimizi. Amma indi mən son olaraq suallara, verilən suala cavab verim. Burada mənə elə tutdular ki, din məsələsində bilirsiniz, biz millətdən ayrı deyilik və millətin içimizdəki inanımızdan, şəxsi düşüncəmizdən asılı olmayaraq millətlə hesablaşmaq zorundayıq və millətin keçdiyi yola, həyat tərzinə də hörmətlə yanaşmalıyıq. Ona görə mən indi o sizin dediyiniz şəkildə durub o dinə qarşı, dini baxmayaraq ki, Mirzə Fətəli Axundzadə yazıcı idi, böyük dramaturq və yazıcı idi. O deyirdi ki, mən bütün dinləri puç və əfsanə hesab edirəm. O cür deyirdi, biz bugün o cür, mən o sözdə mən yazmışdım ki, Mirzə Fətəli Axundzadə bizdən daha sərbəst idi, daha
açıq öz fikrini ifadə edə bilirdi. Bugün təəssüf ki, Azərbaycanda və bu bölgədə bu sözü o şəkildə ifadə eləmək son dərəcə. Hətta heç ona olsa, öz dünyamızda, İslam dünyasında bir qayda qanun yaratmalıyıq. Yəni, bu şəkildə şübhəsiz yaşamaq mümkün deyil. Belə şəkildə, bu şəkildə yaşansın, sizdə o din gözdən düşəcək və əhəmiyyətini itirəcək. Amma hər halda millətin birliyi də pozular onda. Mən bir də Urmudan bir siyasətçi necə olmalıdır söhbət sualını verdi. Bilirsiniz, qısaca onu deyim ki, bu siyasət sözü ərəb dilində siyasət hilə sözündəndir, hilə. Təəssüf ki, müsəlman dünyası görünür, elə siyasətə hilə kimi baxır. Amma Avropada siyasət politikadır. Politika sözü də polis sözü, yəni şəhər, şəhəri idarə etmə, ölkəni idarə etmədir. Biri siyasətə hilə gəldiyi ilə hakimiyyətdə qalmaq, cəmaatı aldatmaq, öz başına yığmaq kimi baxır və şər görünür daha çox bu yolu seçib vaxt ikən. Amma dünyanın böyük inkişaf eləmiş ölkələrində də siyasətə yönətmək işi kimi, idarə etmək işi kimi, xalqı idarə etmək, dövləti idarə etmək işi kimi baxıblar. Mənim düşüncəmə görə bir də bir inam var, bir də bir etiqad var, bir də var bir millətin taleyi üçün cavab deyilir. Mən siyasətə şeirlərimdən, yazılarımdan, məqalələrimdən, qəzetlərdə yazdığım yazılardan gəlmişəm. Heç ömrümdə siyasət haqqında da, yəni siyasətlə məşğul olmaq birbaşa fikrim də olmayıb. Amma elə ilk yazılarımdan, yazılarımın havasında bir siyasət vardı. 18 yaşında yazmışdım ki, mənim ürəyim tək Təbriz başında, niyə yerlənmirsən, bayrağım niyə? Bu siyasət 18 yaşında bir uşaq artıq Azərbaycanın bütövlüyünü fikirləşirdi. Bu mənada siyasət adamları yalnız politologiya deyilən yaxud deyək ki, siyasət məktəblərini qurtarmaqla siyasətçi olmaz. Siyasətçi millətin bağrından qopmalıdır, millətin taleyini bilməlidir və bir həyat yolu onu gətirib siyasətə çıxarmalıdır. Mən bu cür qəbul edirəm. Əlbəttə oxumaq, dünyanın ətrafda baş verən, bütün dövlətlərdə baş verən hadisələr bilmək vacibdir. Bununla bağlı siyasət şünaslar üçün çoxlu kitablar yazılıb, onu da oxuyurlar. Amma eyni zamanda mən bu işə həm də bir vətəndaşlıq işi kimi, millətə xidmət işi kimi baxıram. Mənim siyasətim Azərbaycanın bütövlüyü yolunda çalışmaqdır. Azərbaycanda milli əmrəliyə, vətəndaş əmrəliyinə, vətəndaş birliyinə nail olmaqdır. Ondan sonra torpaqlarımızı azad eləməkdir, millətimizin ləyaqət duyğusunu yüksəltməkdir, milli şüurun inkişafına çalışmaqdır. Azərbaycanın öz layiq olduğu yerə, Azərbaycanın yüksəlməsi yolunda öz əməyini sərf eləməkdir. Sözü ilə söz lazım olundur, sözlə iş lazım olundur, işlə. Vaxtikən o meydan hərəkət başlayanda mən de çayxanada qalxdım, dedim bugündən boğazımda kəfənimi geyib, gedirəm meydana və lazım olan da əlbəttə siyasət, həm də boğazı kəfən girməkdir. Başqa bir siyasət mən tanımıram. Son olaraq biz bu dindən çox danışdıq. Mənim yanaşmamı indi mollanın nə cür başqa cür baxdınız. Amma məni ağrıdan bizim həm siyasətdə, həm dində, həm həyatımızda həddindən artıq belə deyək ki, aşınmağa, assimilasiyaya, əyilməyə meyilli olmağımızdır. Millət olaraq biz bu xəstəlikdən xilas olmalıyıq. Və bayaqçı sözüm yarım çıxırıldı, çox sağ olsun dostlarımız sizə o şeiri bütün oxuturdular. Amma mən balaca bir bütpərəst şeiri ilə bugünkü söhbətimi qurtarıram. Bu şeirdə mənim nə demək istədiyimi biləcəksiniz. Bütpərəst hər kəs bilir. Biz köhnə bütpərəstdik. Tapınmaq vərdişimiz. Səcdəgah aramaqdan başlanır hər işimiz. Tükənəndə bütümüz, bütə dönür atımız, pişiyimiz, ikimiz. Bütlərin yedəyində sürünüb millətimiz. Bütlərə inanaraq ölüb qətiyyətimiz. Hər padişah bir Allah, qızıldan heykəlləri. Bir bütün ətəyində milyonların əlləri. Bütlərə göz dikməkdən gözümüz şüşələnmiş. Bir yolsuzun yoluna milyon ürək döşənmiş. Yaşayırıq ümitsiz, çörəksiz,
susuz, ətsiz qala bilmərik bütsüz. İri yıxılan kimi qururuq başqasını, daş çevrilir tanrıya, daşda min ümit sınır. Əlimizlə ucaldıb, düşürük ayağına, sonra nəğmə qoşuruq onun uzalığına. Əl çal, əlimiz qabar, diz çök, dizimiz yara, inandıqca aldandıq qondarma Allahlara. Sitayişdən yorulmur bu bütlər səltənəti, cansızı canlı sayan meydlər səltənəti. Biz müsəlman deyilik, şamançı da, buddist də, ateşpərəz, tanrıçı, neçə din bulut ki keçişimiz üstdən. Ha iləri yürüdük, ha sabaha tələsdik, müsəlman ola ola yenə də bütpərəzdik. Allah bizim milləti bütpərəzlikdən, özündən əsliy olan millətlərə, özünə layiq olmayan millətlərə və özünə layiq olmayan başçılara büt kimi istahiş eləməkdən bizim milləti qorusun. Onda din də yerini tutar və millətin ruhu da öz yerini tutar. Çox sağ olun, təşəkkür edirəm. Yenidən inşallah görüşənə kimi hamınıza can sağlığı arzulayıram. Allah bizim millətimizə bir də 20 yanvar kimi acı günləri qismət eləməsin. Sağ olun.